Salam dostlar, hər vaxtınız xeyir olsun. Mən Günay Cəmalova. 2x2 komandasının rezet müəllimlərindən biriyəm. Digər müəllimlərimiz Rasim Aliyev və Aynurə Abdullayevadır. Hər birimiz sizlər üçün, yəni 5, 6, 7 və 8-ci, həmçinin 9-cu sinif şagirdləri üçün Riyaziyyat fənnindən video dərslərlə hazırlıq keçirik. Dərslərimizin formatı ilə sizləri tanış edim. Deməli, qeyd etdiyim siniflər üzrə dərsliyin ətraflı şəkildə izahı verilmişdir. Hər bir mövzunun tapşırığın izahı verilmişdir və 2x2.az saytında, yəni saytımızda yerləşdirilmişdir. Bununla yanaşı, hər sinif üzrə Namazovun çalışmalar kitabının izahı verilib və yerləşdirilib və hər sinif üzrə Dövlət İmtahan Mərkəzinin riyaziyyat kitabı, yəni DİM-in həm birinci hissəsinin, həm də ikinci hissəsinin izahı verilib və saytda yerləşdirilib. İstənilən səhifənin üzərinə vurursunuz və istədiyiniz variantın izahına baxa bilirsiniz. Bütün suallar ətraflı dənə-dənə izah edilmişdir. Bununla yanaşı, yəni öyrəndik, bildik, əla, bəs nə edək? Heç nə, sınaq da işləyə bilərsiniz. Çünki bizim mövzu sınaqlarımız da var. Saytda hər birini yerləşdirmişik, baxın. İstədiyiniz sınağın üzərinə vurursunuz və həmin sınağı işləyirsiniz. Daha sonra yekunlaşdırıb izahına baxırsınız. Belə, qısa olaraq məlumat verdim. Daha ətraflı məlumat toplamaq üçün isə 077 325 70 77 nömrəsinə yazmalısınız. Baxın, burada da nömrəmizi qeyd etmişik. Bu hissədə 077 325 70 77. Qeyd edim ki, bütün bunlar aylıq cəmi 15 azyen ödəməklə əldə edilən dərslərdə. Hansı sinif üzrə dərs əldə etmək istəyirsinizsə, aylıq 15 azyen ödəməklə əldə edə bilərsiniz və saytımızdan rahat şəkildə istifadə edə bilərsiniz. Belə, keçək izaha. 5-ci sinif riyaziyyat dərsliyindən səhifə 104-də baxırıq. Öyrənəcəyimiz mövzu bölünənin sonuna 0 əlavə etmədir. Çox rahat, çox asan mövzudur. Əvvəlcə dərslikdəki, yəni bu səhifədəki nümunəni yazın və onun üzərində izah edim. 5,7 böl 5. Aha. Deməli, biz onluq kəsri natural ədədə bölürük. Onluq kəsri natural ədədə böləndə nə edirdik? Birinci tam hissəyə baxırdıq. Tam hissədə nə yazılıb? 5. 5 bölənə bölünürmü? Bəli, bölünür. 5, 5-ə bölünür. 5-i 5-ə bölsəm neçə edir? 1 edir. Bir dəfə 5-in 5. 5-dən 5 çıxıram, 0. Yəni, heç nə. Artıq tam hissə ilə işim bitdi. Keçirik nəyə? Kəsr hissəyə. Vergülün sağındakı rəqəmə aşağı endirdimsə, yəni aşağı saldımsa, baxın, vergülün sağındakı rəqəmə aşağı saldımsa, tez bura nə qoyduq? Vergül qoyduq. Qoyduq mu? Bəli. 7-ni 5-ə bölürük. 7 5-ə bölünürmü? Bəli. Bir dəfə düşür. Bir dəfə 5-in 5. Yazıram bura. Çıxıram ki, görək qalıq nə qaldı. 7-dən 5 çıxıram. Edir 2. Belə mi saxlayacağım? Yox. Çünki bunu, yəni ki, bu bölməni davam elətdirə bilərəm. Necə? 5,7 onluq kəsrinin sonunda, yəni kəsr hissənin sonunda əslində nə var? Sıfırlar var da. Yəni biz ora sıfırlar əlavə edə bilərik istədiyimiz qədər. Bəli, çünki onsuz da sıfırlar əlavə etsək də aldığımız ədədlər 5,7-yə bərabər olacaq. Onlar bir-birinə bərabərdir. 5,700 5,7-yə bərabərdir və yaxud 5,70 5,7-yə bərabərdir. Biz bunları keçmişi öyrənmişik, düzdür? İndi baxın. 7-dən 5 çıxdım, qalığım 2-dir. 2 qalıq qaldı. Nə edəməliyəm? 2 5-ə bölünmür axı. Nə edəcəm? Mən yuxarıda bir rəqəm olmalıdır ki, onu aşağı endirim. Yazım və bölməni davam elətdim. Yuxarıda rəqəm yoxdur ki, var da 0. 0 aşağı endirək tez. Oldu nə? 20. 20-ni 5-ə böldüm 4. 4 dəfə 5-im 20. 20-dən 20 çıxdım elə də 0. Gördünüz? Yəni burada kəsr hissənin sonunda o sıfırları özümüz yazdıq, misalımızı həll edə bilərik. Aydın oldu? Baxırıq ki, bura qədər gəldik. Qalıq 2 aldı. 2-nin deməli sağ tərəfinə bir rəqəm salmalıyam, amma bilmirəm nə salım. Yoxdur axı. Baxıram, kəsr hissənin sonudur. Biz bura 0 əlavə edib onu aşağı sala bilərik. Bəli, 0 əlavə etdim və aşağı saldım. 20-ni böldüm 5-ə, etdi 4. 4 dəfə 5-im 20. 20-dən 20 çıxdım, elədi 0. Cavabım nə oldu? 1,14. Bu qədər sadə. Nə edirik? Tapşırıqlara keçirik. Tapşırıqlar işləyə-işləyə öyrənəcək. Daha yaxşı öyrənəcək. Çünki praktika olmalıdır ki, öyrənə bilək də. Olmasa təbii ki, öyrənə bilmərik. Bir dənə izahdan heç kim öyrənə bilməz. Baxırıq 13-cü tapşırıqa. 13-cü tapşırıqda çoxlu misallar verilib və bizə deyir ki, bölmə əməllərini yerinə yetirəcəyik. Vurma əməlini köməyi ilə yoxlayın. Vurma əməlini köməyində yoxlayacaq. Bəli, vurma əməlini köməyinə yoxla deyir çünki. İndi baxırıq ki, 3/4. 3 tam ədəddir, düzdür? 3-ü bölüblər 4-ə. Nümunədə özləri izah ediblər. Yazıblar ki, 3/4. 3 bölünəndir və tamdır, tam hissədir.
Ve tam isə böləndən, yəni 4-dən kiçikdir. Kiçik olduğu üçün tez 0 yazdılar, vergül qoyublar. Yəni 0 tam. Bəli, 3 4-ə bölünmür. 0 tam. Yəni tam isəmiz 0-dır. Çünki bölünmürdü. Ona görə 0 tam. Sonra keçiblər nə ediblər? Deyiblər ki, 0 vurduq 4-ə 0. Yazdıq bura. 3-dən 0 çıxdı mənə də 3. Qalıq 3-dür. Yaxşı, qalığı belə saxlayaq. Yox, axı yuxarıda kəsirsənin sonuna biz 0 əlavə edə bilərik. Bəli, vergül qoyublar, 0 əlavə ediblər. O 0-ı da aşağı saldılar. 30. 30-u bölüblər 4-ə 7. 7 dəfə 4-ü 28. 30-dan 28 çıxdılar 2. Qalıq yenə 2 qaldı. Nə edəcəklər? Tez yenə bir dənə 0 yazacaqlar sona. O 0-ı aşağı endirəcəklər. 20. 24-ü 4-ə böldük, etdi 5. 5 dəfə 4-üm 20, 20-dən 20 çıxdı, elə də 0. Bu da bizim misalımız. Çox asan, çox rahat. Və sonra da vurma əməli vasitəsi ilə də yoxlayıblar ki, görək düz mü həll ediblər, həll etmişik və yaxud səhv mü həll etmişik, yoxlayıblar ki, ha, düzdür. Keçək növbəti nümunəni biz yazaq. 16 böl 32. İndi nə görürəm? 16 tamdır, düzdür. Kəsirsə hələ ki, yoxdur da. 16-nı 32-yə bölmək istəyirəm və görürəm ki, bölünənin tam hissəsi böləndən kiçikdir. Böləndən kiçiksə deməli nədir bu? 0-dır da 16, 32 bölünməyəcək. 0 tam. Bitdi mi? Artıq tam isə məlumdur da 0-dır. 0 tamdır. Vergülümü qoyuram. Kəsirsəyə keçəcək. 0-ı vurduq 32-yə nə oldu? 30, 0. Təbii ki, 0 nəyə vursan da 0 eləyir. 0-ı 32-yə vurduq. 0. 16-dan 0 çıxdım. 16. İndi nədir bu? Qalıqdır. Bəli, qalıq 16-dır. İndi nə etməliyəm mən? 16-nı 32-yə bölmək üçün nə etməliyəm? Tam bölünməlidir. Düzdür? Nə edəcəyik? Tez. Tam bayaqki ədəddə, yəni bölünəndə kəsirsəni yaratmaq üçün eləyirik. Vergülümüzü qoyuruq və bura nə edirik? Bir 0 əlavə edirik. O 0 aşağı endiririk. Oldu 160. 160-ı da 32-yə bölsə edəcək 5. 5-i vursaq 32-yə edəcək 160. Və biz 160-dan 160 çıxsaq edəcək 0. Deməli cavabımız nə oldu? 0 tam onda 5 oldu. Bu qədər sadə. Nə etdik? Vergülü qoyduq. Kəsirsəyə 0 əlavə etdik. O 0 aşağı indirdik ki 160 olsun və 32-yə bölünsün. Bölündü həqiqətən. Vurmanı da yoxlaya bilərik ki belə 0 tam onda 5 vur 32. Vergülü nəzərə almadan vurma əməlini yerinə yetirə bilərik. Çünki bunu əzbər bilirik. 32-ni vuraraq 5-ə təbii ki edər nə? Deməli, 0, 5 yox, 5. 5-i vurduq 32 etdi 160. Sonra baxırıq onluq kəsirə. Onluq kəsirdə vergülün sağında bir rəqəm var. Deməli, ədədin sonundan sağdan sola doğru bir rəqəm sayacaq. Bir dənə saydım, vergülümü qoydum. Gördünüzmü? Baxın, eyni oldu mu? Bəli, biz bilirik ki, kəsirsənin sonundakı 0 yazmasaq da olar. Yazdıq belə 16. Baxın, cavabımız oldu 16. Əvvəlki rəqəm. Deməli, düz yazmışıq. Əvvəlki ədəd daha doğrusu düz yazmışıq. 16, 16. Əvvəlki ədədlə eyni oldu. Düzdür. Afərin bizə. Keçək növbəti misala. Buradan yazın bəlkə ya da buradan yazın. Belə qoyuram, qarışmasın bir-birinə, amma yerimiz olsun deyə belə yazıram. 12 tam onda 2 böl 4. Aha, nə edəcək? Bölməyə başlayacaq, amma birinci tam hissədən, düzdür. Baxın, baxanda nə görürəm? Bölünənin tam hissəsi 12-dir. 12 4-dən böyükdür. Deməli, tam hissəmiz bölənə bölünə biləcək. Yaxşı, 1 4-ə bölünmür, 12-ni 4-ə bölsəm 3 edəcək, 3 dəfə 4-ü 12. 12-dən 12 çıxdım, 0 elədi. Düzdür, yəni heç nə. İndi, baxın, bura diqqətli olun. Qalıq qalmayıb. Qalıq qalsaydı, qalıq qalsaydı. Başqa cür olardı. Baxın, burada qalıq qalmışdı. Qalığın sonuna 0 əlavə etdik. Düzdür, yuxarıdan aşağı indirdik. Amma indi qalıq qalmayıb. Nə edirik? Gedirik bölünənə. Kəsirsəyə baxırıq. Kəsirsə də vergülün sağındakı rəqəmi aşağı endiririk. Aşağı endirdiyimiz rəqəm 4-ə bölünürmü? Bölünmür. Tez bura nə yazırıq? Aha, tam hissəyə vergül qoymamışıq. Baxın, 12-ni 4-ə böldük. 3 tam elədi. Düzdür, 3 dəfə 4-üm 12. Aha, yazdı. 12-dən 12 çıxdıq. 0 elədi. Sonra keçirik nəyə? Kəsirsəyə. Kəsirsənin sağındakı rəqəmi aşağı endirdikmi? Endirdik. Tez vergülümüzü qoyuruq. Çünki axı kəsirsəyə keçdik artıq. Düzdür. Kəsirsənin sağındakı rəqəmi endirdiyimiz vaxt tez vergülü qoyuruq. Bəli, indi kəsirsənin sağındakı rəqəmi aşağı endirdik. Endirdiyimiz rəqəm 4-ə bölünmədiyi üçün bura bir dənə 0 yazırıq. Daha sonra gedirik yuxarıda yazılan, yəni o həmin endirdiyimiz rəqəmin yanında yazılan rəqəmi aşağı endiririk. Bunun yanında nə var? 0 var, bilirik də bunu artıq. O 0-ı aşağı endirirəm, yazıram bura. 20-ni 4-ə bölürəm, edir 5. 5 dəfə 4-üm 20. 20-dən də 20 çıxsam edəcək 0. Cavabım nə oldu? 3-dən 5. Bu qədər sadə. İndi vurma əməli vasitəsilə cavabı yoxlayaq. Bəlkə səhv eləmişik. Nə edirik? 3 tam %5-i vururuq 4-ə. İndi vergül nəzərə almadan vurmamızı yerinə yetirək. 305 vur 4. 305-i vursaq 4 edəcək 1220. Daha sonra
sonra baxırıq onluq kəsrə. Onluq kəsrdə vergülün sağında 2 rəqəm var. Deməli aldığım hasildə də vergülün sağında 2 rəqəm olmalıdır. Yəni ədədin sonundan sağdan sola doğru 2 rəqəm sayacağıq. 1, 2 vergülümüzü qoyduq. Cavab eyni demə. Baxın 12.20, 12.20 və ya bu sıfır silərik. Kəsrsənin sonundakı sıfır ehtiyac da yoxdur. Baxın yazmamışdan əvvəl necə idi? 12.12, düzdürmü? Bəli, düzdür. Cavabımız düzdür. Keçək növbəti misala. Növbəti misal 42/8.4-dür. Natural ədədin onluq kəsrə bölünməsidir. Bunu hələ keçməmişik. Buna bir çıx qoyaq ki, yəni ola bilər səhv veriblər, ola bilər mexanik səhvlik olub. Yəni ki, bunu keçməmişik. Keçəndə təbii ki, öyrənəcək və izah edəcəm. Keçək növbəti misala 2.4/8. Aha. Deməli, nə edirik? Birinci təbii ki, tam hissəyə baxırıq. Bölünənin tam hissəsinə baxırıq və görürəm ki, bölünənin tam hissəsi 2-dir. Bölünənin tam hissəsi bölənəndən kiçikdir, yəni bölünməyəcək. 2 8-ə bölünmür olacaq, nə 0. Bölünənin tam hissəsi bölənəndən kiçik olduğu üçün tez 0 yazıram, vergülü qoyuram. Nə oldu? Tam hissəmiz 0 oldu. 0 tam. Aha. İndi nə edirik? Təbii ki, keçirik kəsr hissəyə. Nə oldu? 24. 24-ü 8-ə bölürəm 3. 3 dəfə 8-im 24. 24-dən də 24 çıxsam 0 elə. Yəni ki, heç nə. Aydın oldu? Cavabımızı aldıq. İndi isə vurma əməlinin köməyi ilə cavabları yoxlayaq. Yəni, daha doğrusu misalımızı yoxlayaq. 0.3-ü vuraq 8-ə. Görək, həqiqətən də 2.4 edəcəkmi? Vergül nəzərə almadan... Deməli, vergül nəzərə almadan vurma əməlini yerinə yetirək. 0.3 yox 3. 3-ü vuruq 8-ə edir 24. Daha sonra onluq kəsrə baxıram. Onluq kəsrdə vergülün sağında nə var? Bir dənə rəqəm var. Deməli, aldığım ədəddə də vergülün sağında bir dənə rəqəm olmalıdır. Vergülü qoyduq, oldu sağında bir rəqəm. Keçək növbəti misala. Cavabımız düzmü? Bəli, 2.4, 2.4. Düzdür. Keçək növbəti misala. Yəni, 11/44-ə. 11 nədir? 11 tamdır. Düzdür, tam hissədə bölünənin tam hissəsidir. Və görürəm ki, 11 44-dən kiçikdir. Deməli, tam hissə böləndən kiçikdir. Deməli, nə olacaq? Bölünməyəcək də. Tam hissə böləndən kiçik olduğu zaman tez 0 yazırıq, vergülümüzü qoyuruq. Bəli, tam hissəmiz artıq nədir? Kiçikdir. Kiçik olduğu üçün 0 yazdıq, vergülümüzü qoyduq. 0 vururam, 44 eləyir 0. 11-dən 0 çıxanda nə edir? 11. Qalığımız artıq nədir? Qalığımız 11-dir. İndi biz qalığın yanına 0 endirməliyik. Aydın oldu. Yuxarı qalxırıq. Kəsr hissəyini yaratmaq üçün vergülümü qoyuram. Bura bir 0 yazıram. O 0-ı aşağı endirirəm. Oldu nə? 110. 110 içində 44 2 dəfədir. 2 dəfə 44-üm edir 88. Yazdım bura. 110-dan 88 çıxsam edəcək 22. Aha, baxıram ki, yenə qalıq aldım və bu 22 44-də bölünmür. Deməli, mən nə eləməliyəm? Yenə kəsir sənin sonundan 0. Bax, bu 0-ı yazdım, əlavə etdim. O 0-ı aşağı indirəcəm. Endirdim. Nə eləyirik indi? 220-ni bölürük 44-də. 220-ni 44-də bölsək, eləyəcək 5. 5 də vursaq 44-də edəcək 220. Tam bölündü. 220-dən də 220 çıxsaq, edəcək 0. Cavabım nə oldu? 0-dan %25 oldu. İndi isə vurma əməli vasitəsi ilə cavabımızın dəqiqliyini yoxlayaq. Bəlkə səhv eləmişik. 0-dan %25 vur 44. Bərabərdə sütunla vuracam, göstərəcəm sizə. Nə edirik? Vergül nəzərə almadan vurmağı yerinə yetiririk. Yəni 44-ü vururuq. Nəyə? 0-25 yox, 25-ə vuraq. 5 dəfə 4-üm 20, 0 yazdım. 2 yaxud da 5 dəfə 4-üm 20, üstünə də 2, 22. 2 dəfə 4-üm 8, 2 dəfə 4-üm 8. Toplayaq, 0, 2 üstə 8, 10, 0 yazdım. 1 yaxud da 2 üstə 8, 10, 10 da üstünə 1, 11. İndi nə edirik? Vergülümüzü qoyacaq. Elədim 100. Onluq kəsrə baxıram, vergülün sağında 2 rəqəm var. Deməli, aldığım hasildə də nə edəməliyəm? Sağdan sola doğru 2 rəqəm saymalıyım. Gəlin sayaq. 1, 2. Vergülü qoydum. Kəsr hissənin sonundakı sıfırlar bizə lazım deyil deyib silirik. Cavab nə oldu? 11. Baxın, əvvəldə 11 idi. Düzmə aldıq? Bəli. Lövhəni silirəm. Keçirik növbəti misala. Neçəsi qalıb? 3-ü qalıb. Qalıb, o 3-ünü də həll edək. Deməli, nə yazılıb? 8.6/5 yazaq. 8.6/5.
Baxıram ki, bölünənin tam hissəsi 8-dir. 8, yəni bölünənin tam hissəsi böləndən böyükdür, deməli bölünəcək. 8-i 5-ə bölürük, edir 1, bir dəfə 5-in 5. 8-dən 5 çıxdım, 3. Artıq tam hissə ilə işim bitdi, keçirəm kəsr hissəsinə. Virgülün sağındakı rəqəmi aşağı endirdimsə, tez virgülü qoyuruq burada, bəli, kəsrin. Kəsr hissəyə keçdim, virgülün sağındakı ilk rəqəmi, yəni sağındakı rəqəmi aşağı endirdiyim üçün bura virgülü qoydum, 36 oldu. 36-nı 5-ə bölsəm nə edəcək? 7 edəcək. 7 dəfə 5-im 35, 36-dan 35 çıxsam edəcək 1, qalığım 1-dir, 1 5-ə bölünmür, nə etməliyəm? Bölünməsi üçün nə etməliyəm? Əgər mümkündürsə, əgər bölmək mümkündürsə, bəzən olacaq, mümkün olmayacaq, onda yuxarı siniflərdə keçəcəksiniz. Əgər mümkündürsə, deməli nə etməliyəm? Tez kəsirsənin sonundakı sıfırı aşağı endirməliyəm. O sıfırı yazdım mı bura? Bəli, aşağı endirdim. Nə oldu? 10. Onu bölürük 5-ə, edir 2. 2 dəfə 5-im 10. Ondan da 10 çıxdım, elədi 0. Cavabım nə oldu? 1,72 oldu. Təbii ki, siz 1,72-ni 5-ə vurub cavabı yoxlaya bilərsiniz. Sonuçta düz alınacaq. Yenə vuraq, yazaq. Elə başlamışıq, elə də eləyək. 1,72-ni vururuq 5-ə. Virgül nəzərə almadan 172-ni tez vuraq 5-ə görə neçə eləyəcək? Deməli, 172-ni də 5-ə vursaq eləyəcək 860. Yazıram 860. Daha sonra nə edirik? Onluq kəsrə baxırıq. Virgülün sağında 2 rəqəm var. Deməli, aldığım hasildə də 2 rəqəm sağdan sola doğru sayacağım. 1, 2. Saydım mı? Bəli. 8,60 elədi. Kəsirsənin sonundakı 0 yazmasaq da olur. Baxın, eyni oldu mu? 8,6. Bəli, 8,6. Cavabımız düzdür. Keçək növbəti misala. 112,4. 4/5. Aha, baxıram ki, tam hissə təbii ki, yəni bölünənin tam hissəsi böləndən böyükdür. 112-dir, bu da 5-dir. Təbii ki, 112 5-ə bölünəcək. İndi 1 5-ə bölünmür, 11 5-ə bölünür. Neçə düşür? 2. 2 dəfə 5-im 10. Hələ ki, tam hissədəyik, düzdür? 11-dən 10 çıxdım, elədi 1. Sonra nə edirik? 2-ni aşağı endiririk, endirdik. 12-ni 5-ə böldüm, 2. 2 dəfə 5-im 10. 12-dən 2 çıxdım, elədi 2. Artıq tam hissənin işim bitdi, keçirəm kəsr hissəyə. Nə etməliyəm mən? Virgülün sağındakı rəqəmi aşağı endirməliyəm. Virgülün sağında 4-dür. 4-ü aşağı endirdim. Virgülün sağındakı rəqəmi aşağı endirdim mi? Bəli, tez virgülü qoyuram. Kəsr hissəyə keçdim çünki. 24-ü 5-ə bölsəm neçə eləyəcək? Deməli, eləyəcək 4. 4 dəfə 5-im 20. 24-dən də 20 çıxsam edəcək 4. Qalıq 4 qalıb. Nə etməliyəm? 4-5-ə bölünmür axı. Nə etməliyəm? Yuxarıdakı kəsirsənin sonunda 0 var. Axı əlavə edə bilərəm. Bəli, o 0-ı aşağı endirirəm. Oldu nə? 40. 40-ı 5-ə bölürəm. Edir 8. 8 dəfə 5-im edir 40. 40-dan da 40 çıxsam edir 0. Cavabım nə oldu? 22 tam. Deməli 48. Vursaz, vurub yoxlasaz aldığımız cavabla, yəni bu 112 tam 40-la eyni olacaq. Ona görə də cavabımız doğrudur. Vurub yoxlaya bilərsiniz özünüz. Bir də yazmayaq biz. Vaxtımız çox gedir. Əsas bölmədir. Bölməni də sizə göstərdim ki, bu cür eləmək olar. Keçək növbəti nümunəyə. Nə yazılıb? 9 bölü 25. 9-u bölürük 25-ə. Deməli, baxıram ki, tam hissə 9-dur və 9 böləndən kiçikdir. Böləndən kiçikdirsə, deməli, nədir? 0 tamdır, düzdür. Virgülümü qoyduq. 0 vurduq 25-ə elədi 0. 9-dan 0 çıxdım, elədi 9. Bəli, yazdım bura. Sonra nə edirik? Deməli, sonra heç nə? Baxıram ki, qalıq 9-dur. 9-25-ə bölünmür. Deməli, yuxarıda kəsir hissənin sonunda 0 əlavə edib, o 0-ı aşağı endirməliyəm. Virgülümü qoyuram, 0-ı əlavə edirəm. O 0-ı aşağı endirdim. Oldu nə? 90. 90-ı 25-ə bölsək, düşəcək 3 dəfə. 3 dəfə 25-im 75 eləyəcək və biz 90-dan 75 çıxsaq edəcək 15. Yazsın bura 15. Yenə qalığımız 15 oldu və qalıq buna bölünmür, bölənə bölünmür. Nə edəcək? Kəsirsən sonda 0 əlavə eləyə bilərik. O 0 aşağı endirəcək. Daha yazmağa ehtiyac yoxdur. Bilirik ki, bölünmədi. 0 əlavə elə yaz. Yuxarıdakı 0-da aşağı endirirsən də, burada bir dənə 0 elə bil ki, özün yazırsan və o 0 aşağı endirirsən. 150-ni də 25-ə bölsək, 150-ni də 25-ə bölsək edəcək, deməli 6. 6 dəfə 5-im 30 eləyir, 0 yazdım. 3 yaxda, 6 dəfə 2-im 12, 12-nin üstünə 3 gəldim, elə də 15, düz tapmışıq. 150-dən də 150 çıxsam edəcək 0. Cavabım nə oldu? 0-dan 36 oldu. Belə, 14-cü tapşırığa keçirik, 13-ü bir təhər qutardıq. Misallar çoxdur. Çalışıram, surətlə danışam ki, yorulmayasınız. Və ətraflı izah verməyə çalışıram ki, həm də başa düşəsiz təbii ki, köçürməyəsiz, başa düşüb yazasınız. 14-cü tapşırıqla davam edək.
14-cü tapşırıq bizə deyir ki, adi kəsirləri onluq kəsirlərlə iki üsulla ifadə edin. Aha, adi kəsirləri onluq kəsirlərlə iki üsulla ifadə edin. 1. Məxrəci ona, yüzə və s. ekvivalent kəsir şəklində yazmaqla bunu əzbər bilirik. Məxrəci ona, yüzə bərabərləşdirib onluq kəsir formasında göstərirdik də yadımıza düşür yəqin ki o qayda. İndi burada da eləyəcək, görəcək. Sonra deyir ki, surəti məxrəcə bölməklə. Bəli, indi surətdə məxrəcə bölmək nədir? Göstərəcəm sizə. Deməli, burada nümunə yazıblar özləri 5-də 4. Mən baxıram ki, burada nə yazılıb? 5-də 4-ün məxrəcini, baxın, adi kəsirlə göstərirlər. Məxrəci 10-a, 100-ə ekvivalent edib kəsir şəklində göstəriblər. Deyiblər ki, 5-də 4-ün məxrəci nəyə vursam 10 eləyər. Baxıram ki, hə, 2-yə vursam 10 eləyir. Ona görə məxrəc və surət 2-yə vurdular. Oldu 10-da 8. 10-da 8-də nə deməkdir? 0-10-da 8. Bundan çox işləmişik, düzdür? Keçirik ikinciyə. 5-də 4 nə deməkdir? Surət kəsir isə bölmə. Yəni, bu da 5 məxrəz. 4-ü bölüblər, 5-ə yazıblar. 4 böl 5. Əslində bu deməkdir. Düzdür. 4-ü 5-ə bölündə edir 0,8. Bizə deyir ki, bu formada yaz. Yaxşı yazaq. Birinci kəsirimiz 2-də 1-dir. Onlar nə ediblər? Birinci, deməli, o məxrəci 10-a, 100-ə bərabərləşdiriblər. Biz də edək. Fikirləşirəm ki, 2-ni nəyəsə vursam 10 edirmi? Məxrəcim 2-dir də ona görə. Bəli, 2-ni vursam 5-ə. Deməli, məxrəcim eləyəcək nə? 2-ni 5-ə vursaq eləyəcək 10. Yazaq. 2 vur 5, 1 vur 5. Bərabərdir. 2-ni 5-ə vurdum 10, 1-i də 5-ə vurdum, elədi 5. Yəni, məxrəci nəyə vururuqsa, surətdə ona vurmalıyıq da. Qaydamız buydu. Kəsin əsas xassəsini öyrənmişdik. Deməli, 10-da 5 də nə deməkdir? 0-dan 10-da 5 deməkdir. İndi isə bunu bu formada yazmalıyıq. Yazaq. 2-də 1 bərabərdir. 2-də 1 nə deməkdir? Surət, yəni 1. Böl, bu bölmə işarəsi kəsir xəttə əzbər bilirik, böl 2. Bərabər, indi 1-i 2-yə bölək, burada 1-im çox balaca oldu 1-im, qoy istəyim, biraz böyük çəkim. Deməli, tam hissə 1-dir, təbii ki, tam hissənin böləndən kiçik olduğunu görürük, deməli, nə olacaq? 0 tam olacaq, aha, 0-ı 2-yə vurdum, 0, 1-dən 0 çıxdım, 1, qalığım 1-dir və istəyirəm ki, nə olsun, bu 1... Yəni, bölə bilim də. Deməli, nə edəcəm? Sonuna, yəni qalığın sonuna 0 əlavə edəcəm. Bu 0 nədir? Burada yazılan 0-dır, düzdür. O 0-dakı aşağı indirdim. Bəli, 10-u 2-yə bölsəm edir 5. 5 dəfə 2, 10. 10-dan da 10 çıxsam edir 0. Cavabım nə oldu? 0, tamam da 5. Düz mü yazmışıq? Bəli, hər iki üsulumuz düzdür. Hər iki qayda ilə hesablamaq olar. Və bizə göstərirlər ki, yəni əvvəl belə eləyirdiniz, məxrəci ona bərabərləşdirib tapırdınız. Amma baxın, görün, yəni bu formada 1-i 2-yə bölməklə, surəti məxrəci bölməklə də onluq kəsirindən ifadə eləyə bilərsiniz. Onu demək istəyir, adi kəsiri onluq kəsirindən ifadə eləyə bilərsiniz. Biz də öyrəndik, dedik, yaxşı, başa düşdük. Çox sağ olun. Keçin növbətiyə. Yazıblar nə? 8-də 3. Aha. İndi 8-də 3 yazaq bura. Birinci təbii ki, məxrəci 10-a, 100-ə, 1000-ə, 10-1000-ə, yəni nə olsa ona bərabərləşdirəcək. Yəni hansı birinə uyğun gəlsə ona bərabərləşdiririk. Fikirləşirəm ki, 8-i nəyəsə vursam, yəni 10 eləmir. 8-i nəyəsə vursam 10 eləmir. 8-i nəyəsə vursam 100 də eləmir. Amma 8-i 125-ə vuranda edir 1000. Deməli, 3-ü də tez nə etməliyəm? 3-ü də tez 125-ə vurmalıyam. Bərabər qoyuruq. 8-i 125-ə vurduq. Etdi nə? 8-i 125-ə vurduq. Etdi 1000. Aha, yazaq bura 1000. Bildik də, ayaqlar dedik. Sonra nə edirik? 3-ü vururuq 125-ə. Edəcək nə? Edəcək, deməli, 300, 60, 15, 375. Bu nə deməkdir? 0 tam. Tam hissəmiz 0-dır. 0-dan 1000-də 375 deməkdir. Artıq biz bu cür hesabladıq, tapdıq. Məxrəci 1000-ə bərabərləşdirib tapdıq. İndi nə edəcəyik? İndi isə bu qaydanı edəcəyik. 8-də 3 bərabərdir. 8-də 3-ü necə yazacaq bölmə əməli kimi? Deməli, surət yəni 3, böl, kəsir xətti, 8, yəni məxrəc 3-ü bölürük 8-ə. Aha, gəlin qıraqda ya da aşağı hissədə bölək, fərqi yoxdur. Həm də öyrənək. Tam hissə 3-dür və tam hissə böləndən kiçikdir. Deməli, burada olacaq 0 tam. 0-ı 8-ə vurdum 0. 3-dən 0 çıxdım 3. Artıq qalığım 3-dür. 3-ü 8-ə bölmək istəyirəm. Nə edəcəyik? Baxın, burada kəsir hissədə nə var? 0 var. Həmin o 0-ı aşağı indirdim. Elədi 30. 30-ü 8-ə bölsəm 3 düşəcək. 3 dəfə 8-im. Deməli, eləyir 24. 30-dan 24 çıxanda 6 eləyir, 6 8-ə bölünmür, kəsirsənin sonundakı 0-ı aşağı indirəm, oldu 60, 60-ı 8-ə bölsəm 7 düşəcək, 7 dəfə 8-im 56 edir. Bir dəqiqə, bunu böyüdüm biraz, yerimiz olsun.
56 edir. 60'dan 56 çıxsam 4 edəcək. 4 8-ə bölünmür. Tez bura yenə 0 əlavə edirik. O 0 aşağı endiririk. Oldu 40. 40-ı 8-ə bölsək edəcək 5. 5 dəfə 8-im 40 eləyəcək. 40-dan da 40 çıxsam edəcək 0. Cavab nə oldu? 0-dan 1375. Bu cür də yoxladıq və gördük ki, həqiqətən də düz hesablamışıq. Silim, keçək növbəti nümunəyə. Gələmizdə qırmızı edək bir dəfə. Deməli, baxırıq növbəti nümunə. Növbəti nümunə 25-də 8-dir. Deməli, yazıram 25-də 8. Birinci məxrəci ya 10-a, ya 100-ə, ya 1000-ə. Yəni ki, bunlardan birinə tamamlamalıyıq. Ya da 10 minə fərqi yoxdur. Yəni, birinci hansı olursa. 25-i 10-a tamamlamaq olmur. 25-i 100-ə tamamlamaq olur. Necə? 25-i vurarıq nəyə? 25-i vurarıq 4-də. Yazıram 25 vur 4. Məxrəci 4-də vurmuşamsa, tez sürəti də 4-də vurmalıyam. Vuraq. 25-i vurdum 4-də 100 elədi. 8-i vurdum 4-də 32 elədi. Bu nə deməkdir? 0-dan 32 deməkdir. Bəli, artıq bunu yazdıq. İndi bölməmizi digər sütunla yerinə yetirək. Onluq kəsir şəklində göstərək. 8-i neynəyəcək? Böləcək 25-ə yazıram. Surəti, yəni 8-i bölürük 25-ə, yəni məxrəcə. Bu da bərabərdir. Qıraq da bölək. 8-də 25, baxıram ki, bölünənin tam hissəsi böləndən kiçikdir. Mənim nə olacaq? 0 tam olacaq. Düzdür, bəli. 0 vurdum 25-ə. 0 elədi. 8-dən 0 çıxdım. 8 elədi. Qalığım 8-dir. 8-in 25-ə bölünməni istəyirəmsə, neyəcəm? Baxın, bu nədir tam hissədir? Virgülümü qoyuram. Kəsirsə, 0 əlavə edirəm. Əslində, bunun sonunda virgül vardı. Bunların haqqında danışmışıq. Bilirik əzbər. O 0 aşağı indirdimmi? Bəli, 80. 80-i də 25-ə bölsək, neçə eləyəcək? Deməli, 3 düşəcək. 3 dəfə 25-im edəcək, deməli, 75. 80-dən də 75 çıxıram, edəcək, deməli, 5. Aha, sonra nə edirik? 5 25-ə bölünmür. Tez, yenə 0 əlavə edirik. Yəni, bura 0 yazıb, o 0 aşağı indirik. Təbii də yazmadım. 50-ni də 25-ə bölsək, edəcək 2. 2 dəfə 25-im 50, 50-dən də 50 çıxsam edəcək 0. Cavab nə oldu? 0-dan 132 oldu. Digərindən eyni. Deməli, düzgün yazmışıq. Keçək növbəti nümunəyə. Lövhəni ümumilikdə silim. Neçə nümunəmiz qalıb? Deməli, 3-ünü yazdıq, 3-ü qaldı. Asandı yəqin ki, sadəcə vaxt çox aparır, çünki bölmə işləri nedir yaxı ona görə. Misal olanda vaxtımız çox gedir, videomuz uzun olur. Pozanla silirəm ki, biraz istirahat edeyim, artıq bilirsiniz. Qələmimizi götürək, qələmimizin rəngində dəyişək və davam edək. Nə edirik? 4-də 3-ü eləmişdi, yox, 25-də 8 elədik. Deməli, 4-də 3-ü edirik indi, yazıram. 4-də 3 bərabərdir, məxrəci nəyə bərabərləşdirəcək, bunu fikirləşirik. 4-ü nəyəsə vursam 10 eləmir, amma 4-ü 25-ə vursam edir 100. Yazıram, 4 vur 25. Və məxrəci 25-ə vurmuşamsa, deməli, surəti də 25-ə vurmalıyam. Yəni, 3-ü vurmalıyam neçə? 25-ə yazdırıq. 3 vur 25. 4-ü vurdum 25-ə elədi 100. 3-ü vurdum 25-ə elədi 75. 100-də 75 nə deməkdir? 0-dan 100-də 75 onluq kəsir deməkdir. Yaxşı, bunu əzbər bilirik. Keçək indi digər qaydanın edək. 4-də 3 bərabərdir. Surəti tez məxrəcə bölürük. 3-ü 4-də bölmək üçün qıraqdan. Çubuqlu bölmədən istifadə edib bölək. 3, 4-də tam bölünmür. Daha doğrusu, 3, 4-də bölünmür. Niyə? Çünki 3, 4-dən balacadır. Bölünənin tam hissəsi böləndən balacadır. Deməli, nə olacaq? 0 tam, 0 tam neçəsə düzdür? Aha, 0-ı 4-də vurdum. 0, 3-dən 0 çıxdım. 3, qalığım oldu 3. Mən 3-ün 4-də bölmək istəyirəm. Nə etməliyəm ki, tam bölünmə olsun da, yəni fikirləşirəm bunu. Təbii ki, artıq bunu əzbər bilirik. Əslində, burada nə var? Bu tamdır. Bunun bu hissəsində 0 var. Daha doğrusu, sonda virgül var və kəsirsədə də istədiyimiz qədər 0 yaza bilərik. 0 nə qədər istəyirik yaza bilərik. Lazım olan qədər yazarıq. 0-ı yazdıq, 0-ı aşağı indirdik. 30. 30-u 4-də bölürük. Edəcək, deməli, 7. Çünki 7 dəfə 4-üm 28 edir. 30-dan 28 çıxanda 2 edir. 2 4-də bölünmür. Yenə bura 0 yazıb. Kəsirsən, sonra onu aşağı indiririk. Oldu 20. 20-ni 4-də bölsəm edir 5. Əslində, bu 0-ı yazmadan da artıq
qalığın sonuna 0 əlavə edə bilərik. Bunu yadınızda saxlayın. Bunu yazmasanız olar. Çünki əzbər bilirik də 2-nin sonuna 0 əlavə edib deməli 4-ə böləcək. Çünki o 0 əslində kəsrəsinin sonunda olan 0-dır. 20-nin 4-ə böldük elədi 5. 5 dəfə 4-üm 20, 20-dən də 20 çıxdım elədi 0. Cavab nə oldu? 0-dan %75 oldu. Digəri ilə eyni. Silirik, keçirik növbəti nümunəyə. Növbəti nümunə bizə nə deyir? 5-də 2-yəm deyir. 5-də 2. 5-də 2-nin məxrəcini nəyə tamamlaya bilərik? Baxan kimi görürük ki, ona tamamlaya bilərik. Necə? 5-i vuraraq 2-yə eləyər 10. 5 vur 2. Məxrəci 2-yə vurdumsa, deməli surətdə 2-yə vuracam. 2 vur 2. Bərabərdir. 5-i vurduq 2-yə 10. 2-ni vurduq 2-yə 4. 10-da 4 nə deməkdir? Hansı onluq kəsirdir? 0 tam. 10-da 4. Bunu tapdıq. Bəli, keçək digərinə. 5-də 2 bərabərdir. 2 böl 5. Əzbər bilirik. Surəti məxrəcə bölürük. Bu da bərabərdir. Tez 2-ni bölək 5-ə. Bölünənin tam hissəsi böləndən kiçikdir. Deməli, 0 tamdır. Vergülümüzü qoyduq. 0-ı vurduq 5-ə. Elədi 0. 2-dən 0 çıxdım. 2. Aha, 2 artıq bildi ki, qalıqdır. Qalıq da 5-ə bölünmədi. Nə edirik? Bura vergül qoyuruq. Kəsir hissəyə 0 əlavə edirik və o 0-ı aşağı indiririk. Oldu mu 20? Bəli. 20-ni 5-ə böləndə 4. 4 dəfə 5-im 20. 20-dən 20 çıxsam, edəcək 0. Cavab oldu. 0 tamamda 4. Düz 50 eləmişik. Hər ikisi uyğundur. Keçirik növbəti, yəni ki, artıq bu misaldakı, bu tapşırıqdakı sonuncuya. Nə yazılıb? 20-də 7 yazıram. 20-də 7-ni nəyə tamamlaya bilərik? Təbii ki, 100-ə tamamlaya bilərik. Nə edərik? 20-ni vuraraq 5-ə edər 100. 7-ni də vuraram 5-ə edər 100. Bu da bərabərdir. Məxrəcə, yəni 5-ə vurduqsa, mütləq surəti də vurmalıyıq. Kəsrin əsas xassəsinə əsasən. Deməli, 20-ni 5-ə vurdum 100 elədi. 7-ni 5-ə vurdum 35 elədi. Bu da bərabərdir. 135 nə deməkdir? 0-dan 135 deməkdir. Bunu da həll etdik. İndi keçək digər qayda ilə edək. 20-də 7 bərabərdir. Surəti məxrəcə böləcək. 7-ni bölürük 20-yə. Bu da bərabərdir. Aşağıda bölmən yaxşısı. Bunu biraz böyüdək tez. 7 böl 20. Bölünənin tam hissəsi böləndən kiçikdir. Deməli, nə olacaq? 0 tam. Aha, 0 vurduq 20-yə, 0. 7-dən 0 çıxdım, elədi 7. Sonra nə edirik? Qalıq 7-dir. İndi nə edəməliyik? 0 əlavə edə bilərik də bunun sonuna. Bəli, vergülü qoyuruq buradan. Kəsr hissəyə 0 yazır. O 0 aşağı endiririk. Oldu 70. 70 20-yə böləndə 3 düşəcək. 3 dəfə 20 edəcək 60. 70-dən də 60 çıxanda edir 10. Təbii ki, 10 20-yə bölünmür. Deməli, bura bir dənə 0 əlavə edə bilərəm. Bura 0 yazır. O 0 aşağı endirəcək. Bəli. 100-ü də 20-yə bölsəm edəcək 5. 5-i də 20-yə vursam edəcək 100. 100-dən də 100 çıxsam edəcək 0. Cavab nə oldu? 0-dan %35. Bitdi mi? Bitdi. Səhifəni yeniləyim. Deməli, 13 və 14-ü bitirdik. İndi keçirik 15-ə. 15-də də misal var, özü də çoxdur. Qələmimiz olsun qara. Qaradaymış elə. Deməli, nə deyir 15-də? Deyir ki, 15-ci tapşırıq bizə deyir ki, ifadələrin qiymətini müqayisə edin. 3, 3, 3, ümumilikdə 9 və hərəsində də bir dənə bu tərəfdə, bir dənə bu tərəfdə. Nəysə, edək. 15. Birincini köçürürəm. 4 böl 8 boşxana. Yəni ki, burada ara olmalıdır. 2 tam onda 7 böl nə? 6. Bir-bir bölək cavablarımızı yazaq və müqayisəni edək. Müqayisə etməyi bilirik artıq. Düzdür. Aşağıda böləcəm ki, yerimiz olsun orada. 4-ü bölürük 8-ə. Bölünənin tam hissəsi 4-dür. Bölünənin tam hissəsi böləndən kiçikdir. Deməli, 0 tam olacaq. 0-ı vurduq 8-ə 0. 4-dən 0 çıxdıq. Elədi 4. Aha, qalığımız oldu 4. Təbii ki, qalığın sonuna 0 əlavə edib bölməyə davam edə bilərik. Düzdür və o 0 hardan gəlir? Bax, buradan gəlir. Bu nədir? 4-dür. Sonunda vergül qoymaq olurdu, çünki vergül vardı. Əslində, vergül qoyduq, kəsir hissəyə 0 yazdıq, 0 aşağı indirdi, yerədə 40. 40-ı 8-ə bölürük, edir 5. 5 dəfə 8-im 40. 40-dan da 40 çıxanda edir 0. Cavab nə oldu? 0 tam onda 5. Yadımızda qalsın, bunu silin. 0 tam onda 5. Yazdıq bura cavabı ki, yəni sol tərəfdəki misalın cavabı oldu 0 tam onda 5. Keçək sağ tərəfə. 2 tam onda 7-ni bölürük 6-ya. Deməli, baxıram ki, bölünənin tam hissəsi 2-dir. Bölünənin tam hissəsi böləndən kiçikdir. Yəni, 2 6-ya bölünmür olacaq 0. Tam, vergülümü qoydum. Deməli, 2 6-ya bölünmür. Düzdür, oldu 0 tam. Bəli, 0-ı vurduq 6-ya nə oldu? 0 çıxıram,
2-dən 0 çıxıram. 2. İndi. Neyirik? Keçirik kəsrisəyə. Məcburluqda kəsrisəyə keçək. Düzdür. 7-ni aşağı endirdim mi? Baxın, vergülün sağındakı rəqəmi aşağı endirdim mi? Bəli, vergülü qoyuruq burada. Bəli, biz artıq bildik ki, tam isə deməli böləndən kiçik olduğu zaman nə olur? 0 tam olur. Tez vergül qoyurduq. Onu öyrənmişik də. Yaxşı. 27-ni 7-ni aşağı endirdik. Oldu 27. 27-ni 6-ya bölür. Neçə eləyəcək? Deməli, eləyəcək 4. 4 dəfə 6 24. 27-dən də 24 çıxanda edir 3. İndi qalıq 3 oldu. 3 6-ya bölünmür. Nə edəcək? 3-ün sonuna 0 əlavə edəcək. Düzdür o 0. Bax bu kəsrisədəki 0-dır. Düzdür. Bir də yazmayaq da. Birbaşa əlavə edək qalığın sonuna. 30 36-ya bölsəm 5. 5 dəfə 6 etdi 30. 30-dan da 30 çıxsam edəcək 0. Cavab nə oldu? 0 tam %45. Hər iki cavabı tapdıq mı? Bəli. İndi artıq biz müqayisəni edə bilərik. Nə görürəm? Müqayisəni əzbər bilirik. Onluq müqayisəsini əzbər bilirik. Birinci tam hissəyə baxırıq. 0-0 tam hissələrimiz. Eynidir. Keçirik 10-da 1-lər mərtəbəsinə. 10-da 1-lər mərtəbəsində 5. Digərində isə 10-da 1-lər mərtəbəsində 4 yazılıb. 5 4-dən böyükdür. Müqayisəmiz bitdi. Bu qədər sadə. Keçək növbətdə. 0 tam. 10-da 6. Buradan yazıram. Belə qoyacağım xət. Səliqəli olsun. Aha. 0 tam 10-da 6. Böl 5. Ara məsafəsi 1 tam 10-da 2 böl 10. Aşağıda bölmə əməlini yerinə yetirir. Cavablarını yazaq. 0 tam 10-da 6 böl 5. Deməli, baxanda nə görürük? Görürük ki, 0, yəni ki, bölünənin tam hissəsi 0-dır. 0, 5-dən kiçik. Deməli, nə olacaq? 0 olacaq. Düzdür, 0, 5-ə vurdum. 0, 0-dan 0 çıxdım. Elədi, yenə 0, heç nə. Neyinirik? Baxın, keçirik kəsirsəyə. Kəsirsənin sağındakı rəqəmi aşağı indirdim mi? Bəli, endirən kimi vergülü qoyuruq. Və yaxud elə bayaqları ilk başta da qoya bilərdik. Fərqi yoxdur. Nəysə, kəsirsədə baxdıq. Vergülün sağındakı rəqəmi aşağı indirdik. Endirdiyimiz tez vergülümüzü qoyduq ki, bəli, biz kəsirsəyə keçdik. 6, 5-ə bölünür mü? Bəli, 1 düşür. Bir dəfə 5-in 5. 6-dan 5 çıxıram, edir 1. Qalığım 1-dir. Mən 1-i 5-ə bölə bilmirəm. Nə edəcəm? Qalığın sonuna 0 əlavə edəcəm. Bu 0-ın hardan gəldiyini artıq bilirik. Kəsrisənin sonunda 0 yazır, o 0 aşağı indirik. Düzdür, əzbər bilirik. Onu 5-ə böldük, etdi 2. 2 dəfə 5-im 10. 10-dan 10 çıxdım, 0. Cavab nə oldu? 0 tam 10-da 2 yazıram. 0 tam, 0 tam 10-da 2 yox. 0 tam %12. 0 tam %12. Cavabım 0 tam %12 oldu. Aha. Keçirik növbəti misala. Nədir? 1 tam 10-da 2. Böl 10. Bölək. Baxırıq ki, tam hissə, yəni bölünənin tam hissəsi 1-dir və 1 böləndən, yəni 10-dan nədir? 10-dan kiçikdir. Deməli, 1 10-a bölünməyəcək olacaq 0 tam vergülü qoyuruq və yaxud da gözlüyü kəsrisədə qoyarıq. Yaxşı elə deyərik. Deməli, 0 vurdum ona elədi 0. 1-dən 0 çıxdım, elədi 1. 1 təbii ki, ona bölünmür. Kəsrisəyə keçib 2-ni aşağı endirə bilərik. Bəli, vergülün sağındakı rəqəmi aşağı endirdimsə tez vergülümü qoyuram. 12-ni 10-a bölürəm. 2. 2 dəfə 10-um. 2 dəfə 10-um. 12-ni 10-a böləndə eləyir 1. Bir dəfədir. 1-i vurduq 10-a elədi 10. 12-dən də 10 çıxırıq edir 2. İndi qalığımız 2-dir. 2 10-a bölünmür. İstəyirəm ki 2 10-a bölünsün. Nə edirik? Kəsirsənin sonuna 0 yazarıq və o 0-ı tez aşağı endirərik. 20 10-a bölünürmü? Bəli. Düşür 2. 2 dəfə 10-um 20. 20-dən 20 çıxanda edir 0. Cavabım nə oldu? 0 tam %12. Və görürəm ki, bu da 0 tam %12-dir, bu da 0 tam %12-dir. Bir-birinə bərabərdirlər. Keçək növbəti misala. Aha, növbəti misal 0 tam 10-da 4-ü. Buradan yazaq. 0 tam 10-da 4-ü. Bölüblər 8-ə. Digər ədədlər isə, digər misal isə 0 tam 10-da 6-nı bölüblər 8-ə. Hər ikisini 8-ə bölüblər. Burada bölək yazaq. Deməli, 0 tam 10-da 4 böl 8 bölmə əməlini yerinə yetirək. Birinci nə edəcək? Tam hissəyə baxacaq. Tam hissə böləndən kiçikdir. 0 8-dən kiçikdir. 0 8-ə bölsəm 0 edəcək. 0 vurdum 8 elədi. 0 0-dan 0 çıxanda eləyir 0. Düzdürmü? Bəli. Kəsrisəyə keçirikmi? Bəli, keçirik. Vergülün sağındakı rəqəm 4-dür. 4-ü aşağı endirsəm, 4-ü aşağı endirsəm, endirdim də vergülün sağındakı rəqəmi aşağı endirdim. Nə olacaq? Vergül olacaq. Düzdür? Baxın 4-ü aşağı endirdim.
Nə? Baxın, yuxarıdakı rəqəmi aşağı indirdim. Yuxarıdakı rəqəmi aşağı indirdim və o indirdiyim ədəd 8-ə bölünmürsə, mən kəsirsənin sonundakı 0-ı gətirməliyəm də aşağı, düzdür. Amma mən bilirəm ki, yuxarıdan rəqəm aşağı indirirəmsə və o rəqəm, aşağı indirdiyim rəqəm, aşağı saldığım rəqəm bölənə bölünmürsə, 0 yazmalıyam bura, daha sonra digər rəqəm aşağı indirməliyəm. Bəli, burada 0 var, indi o 0-ı aşağı indirə bilərəm. Niyə? Çünki bura 0 yazdım artıq. Bunu yadınızda saxlayın. Aydın oldu. Qalığın yanına indirəndə eləmirik. Yuxarıdan aşağı rəqəm indiririksə, bunu bölmə əməlləri keçəndə demişik, natural ədədlərin bölünməsini keçəndə demişik, yenə deyirik. Deməli, yuxarıdan aşağı bir rəqəm indirdim. Baxın, buradan aşağı rəqəm indirdim. Həmin indirdiyim rəqəm, aşağı saldığım rəqəm bölənə bölünmürsə, bura 0 yazıb, daha sonra həmin rəqəmin yanındakı rəqəmi aşağı indirib bölmə əməlini yerinə yetirməliyik. Neynədik? 4-ü indirdik aşağı. 4 8-ə bölünmədiyi üçün 0 yazdıq bura və 4-ün yanındakı o 0-ı aşağı indirdik. 40 8-ə bölünürmü? Bəli, bölünür. Edirnə 5. 5 dəfə 8-in 40, 40-dan da 40 çıxanda edir 0. Cavabım nə oldu? 0-dan -5. Keçək ikinci misala. 0.6 böl 8. Aha. Nə edirik? Bölünənin tam hissəsinə baxırıq. Bölünənin tam hissəsi 0-dır. 0.8-dən kiçikdir. 0.8-ə 0.8-dən kiçikdir. Cavab nə olacaq? 0. 0.8-ə vurdum 0. 0-dan 0 çıxdım, elə də 0. Düzdür? Deməli kəsirsəyə keçirik. Vergülün sağında 6 var. 6-nı aşağı endirdim. 6-nı aşağı endirdim. Vergülün sağındakı rəqəmi aşağı endirdimsə, tez bura vergülü qoyuram və görürəm ki, vergülün sağından yeni bir rəqəmi aşağı endirmişəm. 6-nı aşağı endirmişəm. Aşağı endirdiyim, aşağı saldığım bu rəqəm 8-ə bölünmədiyi üçün bura bir 0 yazmalıyam. Daha sonra kəsirsənin sonundakı o 0-ı əlavə etməliyim 6-nın yanına. Aydın oldu. İndi burada 0 var. Yazsaq da olar, yazmasaq da olar. 0-ı aşağı endirsə nə olacaq? 60. 60-ı 8-ə bölsəm neçə eləyəcək? Demək 7 eləyəcək. 7 dəfə 8-im 56 eləyir. Çıxanda 60-dan yəni 56 çıxanda edir 4. Deməli, baxırıq ki, bax 4 qalıqdır, düzdür? Qalıqdır. İndi qalığın sonuna 0 yazanda təzədən bura 0 yazmağa ehtiyac yoxdur. Biz nə vaxt ki, buradan rəqəm endiririk, həmin endirdiyimiz rəqəm bölənə bölünmürsə, onda 0 yazıb digər rəqəmi yanına endiririk. Yaxşı. Qalıq amma 4 yəni 8-ə bölünmür, qalıqdır da bu 4. 4 8-ə bölünmürsə, hə, bunun sonuna 0 əlavə edirik. 40, 40-ı 8-ə bölürük, edir 5. 5 dəfə 8-im 40. 40-dan da 40 çıxıram, edir 0. Cavabım nə oldu? Deməli, cavabım oldu 0 tam 100-də, 1000-də 75. 0 tam 1000-də 75. Digər cavab 0 tam 100-də 5-dir. Bu cavab isə 0-dan 1000-də 75-dir. İndi nə edəcəyik? Müqayisə edəcəyik. Təbii ki, müqayisənin edilmə qaydasını bilirik. Birinci tama baxırıq. Təkliklər mərtəbəsi, təkliklər mərtəbəsi hər ikisində 0-dır. Keçirik onda birlərə, onda birlər, onda birlər. 0-dır, keçirik 100-də birlərə. 100-də 1-də 5 dayanıb, 100-də 1-də 7 dayanıb. Təbii ki, 5 7-dən kiçikdir. Deməli, cavabımız müəyyən oldu. Müqayisəmiz müəyyən olundu. Uyğun mərtəbədə yazılmış rəqəmləri müqayisə edirik. Düzdürmə? Yadımızdadır bütün bunların hamısı. Hər videoda bu qədər izah verirəm ki, sizin hər bir tapşırıq, hər bir qayda həmişə yadınızda qalsın. Bu dəfə başqa rəng olsun da yaşıl olsun. Qarışıqlı olmasın, səliqəli görsənsin. Deməli, birinci sütunu nəhayət ki, bitirdik. Keçirik ikinci sütuna. Hələ ikinci sütunda da 3 dənəsi var. Yazaq. 14 bölünsün 8 və 5 bölünsün 4. Hər birini bölək və müqayisə edək. Yazaq. 14 böl, böl, çubuqlu bölmə 8. Belə eləyək də, bir dəqiqə. Aralı bölək ki, bəlkə 0 artıracaq. Aha. Deməli, 14-ü bölürük 8-ə. 14 tam hissədir. Baxıram ki, tam hissə 8-dən, yəni böləndən böyükdür. Deməli, bölünəcək. 14-ü 8-ə bölsəm, edəcək 1. Bir dəfə 8-im 8. 14-dən də 8 çıxsam, edəcək 6. Qalıqım 6-dır. Düzdür? Aha. İndi mən neyin əməliyəm? Qalıq 6-dır. Düzdür? Neyin əməliyəm? Bunun yanına, bunun sonuna bir 0 əlavə etməliyəm. Yəni, kəsirsə də olan 0 əlavə edə bilərəm də, düzdür bilirik. İndi, baxırıq ki, uşaqlar, baxın, diqqətlə baxın. 14-ü 8-ə bölük 1 düşdü. Bir dəfə 8-im 8, 14-dən 8 çıxdım, elə də 6. Artıq nə edəcəm? Kəsirsəyə keçirəm. Baxın, virgülümü qoyuram, kəsirsəyə 0 əlavə edirəm. Kəsirsənin sağındakı rəqəmi aşağı indirdimmi? Bəli, tez virgülü qoyuram. Bunları yadımızda saxlayın. 60. 60-ı 8-ə bölsək, artıq əzbər bilirik ki, 7 düşəcək. 7 dəfə 8-im 56. 60-dan 56 çıxıram, edir 4. 4 8-ə bölünmür. Burada yenə 0 yazıb, o 0-ı aşağı endirə bilərikmi? Bəli, 40-ı 8-ə bölsəm, edəcək 5. 5 dəfə 8-im 40, 40-dan da 40 çıxsam, 0 edəcək və cavabım oldu 1, tam %75 yazdıq. Keçək növbətiyə, 5-i bölək 4-ə.
çox deyəsən böyük elədim ara məsafəsi. Nəysə, 5-in içində 4 varmı? Bəli, tam hissədir. Tam hissənin içində 4 var. Yəni tam hissə böləndən böyükdür. 5-i bölsək 4 edəcək. 1 bir dəfə 4-üm 4, 5-dən də 4 çıxıram edir 1. Aha. Nəyin edirik indi? Qalığımız 1-dir. Və biz artıq 1 4-ə bölünmədiyi üçün bunun, yəni ki 1-in sonuna 0 əlavə etməliyik. Düzdür? Kəsr hissədən o 0-ı götürüb aşağı salmalıyıq. Düzdürmü? Kəsr hissəni yaradaqda virgülümüzü qoyaq. Kəsr hissəyə 0 yazaq. Kəsr hissənin sağındakı rəqəmi aşağı endirdim. 0-ı endirdim mi? Bəli, tez virgülümü qoyuruq. Çünki kəsr hissənin sağındakı rəqəmi aşağı endirən kimi virgülümüzü qoymalıyıq. Aha. Çünki biz kəsr hissəyə keçdik. Onu 4-ə bölsəm 2 düşəcək. 2 dəfə 4-üm 8. Ondan 8 çıxsam edəcək 2. 2 4-ə bölünmür. Nə edəcək? 0 əlavə edəcək sonuna. Qalığın sonuna 0 əlavə edirik. Yəni burada 0 var. O 0 aşağı endiririk. 20-ni 4-ə bölürəm. Edir 5. 5 dəfə 4-üm 20. 20-dən də 20 çıxıram. Edir 0. Cavab nə oldu? 1 tam %25. İndi isə müqayisəni edək. Təbii ki, birinci tam hissəyə baxırıq. Tam hissədə 1, tam hissədə 1 yazılıb. Bərabərdirlər. Keçirik onda birləri. Onda birlərdə 7, onda birlərdə 2 yazılıb. Təbii ki, 7 2-dən böyükdür. Müqayisəmizi etdik. Keçək ikinci sütunun ikinci misalına. Yoruldum. Artıq yoruldum daha doğrusu. Deməli, nə edirik? Misallarımızı həll edirik. Lövhəni biraz böyüdək, səliqəli olsun. Aha, keçirik növbəti hissəyə. 0 tam %24-ü bölürük 6-ya. Digər nədir? 0 tam %19-u bölürük 5-ə. Gəlin bölməni yerinə yetirək təbii ki sütundan. 0 tam %24-ü biraz aşağıdan yazın. Hə. 0 tam %24-ü bölək 6-ya. Tam hissə 0-dır. 0 6-dan kiçikdir olacaq. Nə 0? Bəli, 0 tam. Artıq bunu elədik. Bəli, 0 vurdum 6-ya. Elədi nə? 0. 0-dan 0 çıxanda 0 eləyir. Keçirik nəyə? Deməli kəsr hissəyə. Kəsr hissənin sağında, yəni daha doğrusu virgülün sağındakı rəqəmi aşağı endirdik. 2. 2-ni 6-ya bölmək olurmu? Baxın, endirdiyimiz rəqəmdir bu. Endirdiyimiz, aşağı saldığımız rəqəm bölənə bölünmürsə, tez bura 0 yazıb digər rəqəmi aşağı endirirəm. Oldu nə? 24. 24-ü 6-ya bölürəm 4. 4 dəfə 6 24. 24-dən də 24 çıxıram, edir 0. Cavabım nə oldu? 0 tam %4. Yazıram 0 tam %4. Növbəti nümunəmiz 0 tam %19 böl 5. Deməli, nə edirik? Birinci tam hissəyə baxırıq. 0 böləndən kiçikdir. Tam hissəmiz böləndən kiçikdir. 0 5-dən kiçikdir. Nə olacaq burada? 0 tam olacaq. Artıq bunu əzbər bilik qoyduq tez virgülü. 0 vurdum 5-ə 0. 0-dan 0 çıxdım 0. Nə edirik? Kəsr hissəyə baxırıq. Virgülün sağındakı rəqəmi endiririk aşağı. Əgər virgülü qoymasaydıq belə, virgülün sağındakı rəqəmi aşağı endirən kimi buradan virgülü qoyacaqdıq. Bunu da yadınıza saldım sizin. Ola bilər kimisə yadından çıxardı, amma yəni ki, bu hissədə yadımızda qalsın ki, virgülün sağındakı rəqəmi aşağı endirən kimi virgülümüzü burada qoymalıyıq. Yaxşı, indi aşağı endirdiyim rəqəm 1-dir. 1, 5-ə bölünmədiyi üçün bura bir 0 yazıram, digər rəqəm aşağı endirirəm. Əzbər bilirik artıq. 19-u 5-ə bölsəm düşəcək, deməli 3, 3 dəfə 5-im 15. 19-dan 5 çıxsam 4 edəcək. Aha, qalığım 4-dür. 4 5-ə bölünür. Sonuna 0 əlavə edib, yəni qalığımın sonuna 0 əlavə edirəm. Olur 40. 40-ı 5-ə bölürəm 8. 8-i 5-ə vururam 40. Çıxanda da eləyir 0. Cavab nə oldu? 0-dan 1038 yazıram. 0-dan 1038. İndi isə müqayisəmizi edək. Tam hissələrə baxırıq. Müqayisə edərkən birinci tamdan başlayırıq. 0 0 eynidir. Onda birlər eynidir. %1-lər 4-dür. Bunda da 3, 4. 3-dən böyükdür, böyükdür. Keçək növbətiyə. Deməli, növbəti nümunəyə baxırıq. Haradaydıq? Burada. 24 etdi. Hə. İndi 1 tam onda biri. Bölürük 4-ə və 7-ni daha doğrusu bölürük 25-ə. Bölək 1 tam onda 4-ü, 1 tam onda 1-i, düz oxu günay. Demək 1 tam onda 1-i bölürük 4-ə. Aha.
Birinci tama baxırıq. Tam hissəmiz nədir? 1-dir. 1, 4-dən, yəni tam hissə böləndən kiçikdir. Böləndən kiçik olduğu üçün 0 olacaq. İstəsək virgülü burada da qoyarıq. İstəməsək, yəni digər qaydana gedib deyərik. Digər qaydanı yadımıza salaq. 0 vurduq 4-ə, elə də 0. 1-dən 0 çıxdı, elə də 1. Artıq nə edirik? Kəsr hissəyə keçirik. Kəsr hissəyə keçdik. Virgülün sağındakı rəqəmi aşağı endirdimsə tez virgülümü qoyuram. 11-i 4-ə bölürəm, edir 2. 2 dəfə 4-üm 8. 11-dən 8 çıxıram, edir 3. 3 4-ə bölürəm. Qalıqdır. Qalığın sonuna 0 əlavə edə bilərəm mi? Bəli. Buradakı 0 da aşağı endirir. Bunu əzbər bilirik. 30-u 4-ə bölsəm 7 düşəcək. 7 dəfə 4-üm 28 edəcək. 30-dan 28 çıxsam edəcək 2. 2 yenə qalıqdır. 2 4-ə bölünmür. Qalığın sonuna 0 əlavə edə bilərəm. 20-ni 4-ə bölürəm. Edir 5. 5 dəfə 4-üm 20. 20-dən də 20 çıxsam edəcək 0. Bitdi mi? Yəni qalıq artıq 0 oldu mu? Bəli. Dayana bilərik. Cavabımız nə oldu? 0-dan 1275. Keçək növbətə. 7-ni bölək 25-ə. Nə görürəm? Bölünənin tam hissəsi 7-dir, bölən 25-dir. Bölünənin tam hissəsi böləndən kiçikdir. Nə oldu? 0 tam getdi. Virgül də qoyduq. Həmin dəqiqə virgül də qoyduq. Deməli, və yaxud qoymaya da bilərik. Fərqi yoxdur. 0 vurduq 25-ə, elə də 0. 7-dən 0 çıxıram, edir 7. Qalığım 7-dir mi? Bəli. 7-nin sonuna 0 əlavə edə bilərəm, qalığın sonuna. Bəli, amma. Bax, burada virgül məsələsini diqqət edirik. Deməli, baxıram ki, bu tamdır. Kəsr hissədə 0 olmalıdır. Virgülü qoyuram, kəsr hissəyə 0 əlavə edirəm. Bu 0-ı aşağı endirirəm. Baxın, virgülün sağındakı ilk sırfı 0-ı aşağı endirirəm. Endirdiyim vaxt tez virgülümü qoyuram. Bu cür də eləyə bilərik. Aha, 70-i 25-ə bölsək. Deməli, biz nə edirik? Hansı misal edirik? 7-ni bölürük 25-ə. Deməli, bir təkə görəm, düz eləmişəm uşaqlar. Bir dəqiqə, 7-də 25 yoxdur, 0 tam. Aha, 7-dən 0 çıxdıq, bəli 7. Kəsirsə virgül qoyduq, 0 yazdıq, 0 aşağı endirdik, 70. Bəli, 70-i də 25-ə bölürük. Aha, 3 dəfə olsa olacaq 75, 2 dəfə olsa olacaq 50. Deməli, 2 dəfədir, 2 dəfə 25-im 50. 70-dən 50 çıxırıq, edir 20. Və nə görürəm? 70-dən 50 çıxıram, edir 20. 20 də qalıqdır. 20-25-ə bölünmür ki? Yox, bölünmür. Tez sonuna 0 yazıram. 200. 200-ü 25-ə bölsəm edəcək. Deməli, 5 dəfə 8-im 40. 2 dəfə 8-im 8. 5 dəfə 8-im 40. 0 yazdım, 4 yazdım. 2 dəfə 8-im 16. 16-ın üstünə 4, 20. 200-dən də 200 çıxanda edir 0. Cavab nə oldu? 0-dan %28 yazdıq. Bura 0-dan %28. İndi isə müqayisə edək. Təbii ki, nə edirik? Birinci tam hissələrə baxırıq. Tam hissələrdə 0-dır. 0-0 təklik mərtəbəsi dövdür hər ikisində də təbii ki. Təklik mərtəbələrində 0-dır. Eynidir. Keçirik. 10-da 1-lərə, 10-da 1-lərdə 2-dir, 10-da 1-lərdə 2-dir, eynidir. Keçirik 100-də 1-lərə, 100-də 1-lərdə 7-dir, 100-də 1-lərdə 8-dir. Təbii ki, 7-dir, 8-dən kiçikdir. Bu hissədə bitdi. Lövhəni biraz silək. Yerimiz olsun, misallarımız. 3 misal qaldı, həmən bilən. Aha. 3 misal da hesablayaq və keçək növbəti tapşırığa. Bu misal çox uzun oldu. Yorulduq. Rahat edirəm. Artıq bilirsiniz. Davam edirik növbəti misalla. 6 bölünsün 8 və 8 bölünsün 10. Bunları böləcəyik, müqayisə edəcəyik. Tez bölək. 6-nı bölürük 8-ə. Bölək. 6 tam hissədir. Tam hissə böləndən kiçikdir. Bölünənin tam hissəsi böləndən kiçikdir olacaq. Nə? 0 tam. Tez virgül qoya bilərik də. Çünki artıq tam hissənin 0 olduğunu bilirik. Düzdür. Qoyduq. Yaxşı. 0 vurduq 8-ə. 0. 6 elədi. Yəni 6-dan 0 çıxdıq elədi 6. Daha sonra davam edirik. Deməli, təbii ki, burada nə var? Virgül var. Yanında da, yəni kəsirsədə də istədiyiniz qədər 0 əlavə edə bilərik. Bunlar hamısını bilirik. Aha, yazdıq bura 0. O 0 aşağı endirdi, etdi 60. 60-ı 8-ə bölsəm, olacaq 7. 7-də 8-im 56. 60-dan da 56 çıxsam 4 edəcək. 4 8-ə bölünmür. Qalıqdır. Qalığın sonuna 0 əlavə edə bilərəm. 40-ı 8-ə bölsəm 5 edəcək. 5 dəfə 8-im 40 edəcək. 40-dan da 40 çıxsam 0 edəcək. Cavab nə oldu? 0-dan %75 yazdım bura. Keçirik növbəti misala. 8 böl 10.
Tam isə, yəni bölünənin tam isə 8-dir. 8 bölənindən kiçikdir. Oldu, yəni 0 tam. Belə yaza bilərik? Bəli. Belə yazmasaq da, yəni yadımızdan çıxsa buradan vergül yazmaq, digər qaydanı yadımıza salırıq. 0 vurdu ona 0. 8-dən 0 çıxdın 8. Qalığım oldu mu 8? Bəli. İndi nə etməliyəm? Bu qalığın sonuna 0 əlavə etməliyəm. O 0-ı hardan alırdıq? Biz kəsrisənin sonunda 0 vardı. Hani kəsrisə vergülü qoyuruq, 0 yazırıq, oldu kəsrisə. Bu 0-ı aşağı endiririk, oldu 80. Vergülün sağındakı rəqəmi aşağı endirdim. Tez vergülümü qoymalıyam. Bəli, kəsrisəyə keçdi. Biz vergülün sağındakı rəqəmi aşağı endiririksə mütləq ora bir burada cavaba bir vergül işarəsini atmalıyıq ki, bəli, biz artıq kəsrisəyə keçdik. Nə oldu 80? 80-i 10-a bölsək edəcək 8. 8-i vurduq ona 80. 80-dən 80 çıxdıq, eləcə 0. Cavab nə oldu? 0,8. İndi isə müqayisə edək. Baxıram. Onda birlərə baxıram. Daha doğrusu tam hissəyə baxırıq. Tam hissədə 0-dır, tam hissədə 0-dır. Keçirik onda birlər. Onda birlərdə 7-dir, onda birlərdə 8-dir. 7 8-dən kiçikdir. Kiçikdir. Keçək növbətiyə. Qələmimiz rəngi də qırmızı olsun bu dəfə. Keçirik 4-də. 4-ü bölürük 16-ya. 4 böl 16. Digər nədə 0-dan 75 böl 5. Bölək 4-ü bölək 1-ci 16-ya. Deməli, bölünənin tam hissəsi 4-dür. 4, yəni tam hissə böləndən kiçik olacaq nə? 0. 0-ı vurdum 16-ya 0. 4-dən 0 çıxdım 4. Qalığım 4-dür. Qalığın sonuna 0 əlavə edəcəm. O 0 kəsr hissədən gəlir. Kəsr hissədə nə var? Vergül. Baxın, kəsr hissə hanı? Onu yaradaqda bir. Bilirik ki, bu 4-dür. 4-ün bu hissəsində nə var? Yəni sonunda vergül vardı, o vergülü yazmadıq. Yəni sıfırları səndə vergül yazmırıq da. Aha, vergül var, vergüldən sonra da istədiyimiz qədər, yəni kəsrisəyə sıfır əlavə edə bilərik, bunları bilirik. Deməli, bir dənə sıfır yazdım, o sıfır aşağı endirdim. Baxın, vergülün sağındakı sıfırı aşağı endirdimsə, tez bura vergülünü qoymalıyam, çünki mən kəsrisəyə keçdim. İndi isə nə edirəm? Deməli, indi isə 40-ı bölürəm 16-ya. 40-ı da 16-ya bölsək, düşəcək 2. 2-ni vursaq 16-ya 32 edəcək. 40-dan 32 çıxsam edəcək 8. 8 qalıqdır. Qalıq 16-ya bölünmür. Sonuna 0 əlavə edirəm 80. 80-i də 16-ya bölsəm edəcək 5. 5-i vursam 16-ya edəcək 80. Deməli, 80-dən 80 çıxdım, elə də 0. Cavab nə oldu? 0-dan %25. Keçək növbətiyə. 0 tam %75 böl 5. Bölək. Baxıram ki, tam hissə, yəni bölünənin tam hissəsi 0-dır. 0, 5-dən kiçikdir. Yəni, bölünənin tam hissəsi böləndən kiçikdir. Nə olacaq? 0. 0 vurdum 5-ə. 0. 0-dan 0 çıxdım 0. Nə edirik? Keçirik kəsr hissəyə. Vergülün sağındakı rəqəmi aşağı endirdimsə, tez vergülü qoyuruq bura. 7 5-ə bölünürmü? Bəli, bölünür. 1 düşür. Bir dəfə 5-in 5. 7-dən 5 çıxsam 2 qalır. Aha. Baxıram ki, burada rəqəm var da. 0 yazmağa hələ ehtiyacı yoxdur. Burada rəqəm var, axı endirə bilərəm onu. 5-i aşağı endirdim. Oldu 25. 25-i 5-ə bölsəm edəcək 5. 5 dəfə 5-im 25. 25-dən də 25 çıxsam edəcək 0. Cavab nə oldu? 0-dan %15. İndi isə müqayisəni edək. Birinci tam təkliklər mərtəbəsinə baxırıq. 0-dır, 0-dır. Keçirik onda birlər mərtəbəsinə. Onda birlərdə 2, onda birlərdə 1 yazılıb. Təbii ki, 2 birdən böyükdür. Böyükdür. Keçək növbəti misala. Mən bilən artıq sonuncuya çatdıq, hə? Əminəm ki, yorulmuşsunuz. Bu misaldan sonra gedib istirahat eləyə bilərsiniz. Daha sonra bir 10 dəqiqə, 15 dəqiqə sonra yenidən ardına baxa bilərsiniz. Sonuncu misal. 6,2, yəni 15-ci tapşırıqın sonuncu misalı. 6,2 böl 5 və 10 böl 8. Aha. Nə edirik? 6,2-ni tez bölürük 5-ə. Tam hissəmiz 6-dır və görürəm ki, nəhayət ki, tam hissə, deməli, böləndən böyüdür. 6-nı 5-ə bölmək olur, bəli, 1 düşür. Bir dəfə 5-in 5, 6-dan 5 çıxdım, elədi 1. Tam hissənin işim bitdi, keçirəm kəsrisə, vergülün sağındakı rəqəmi aşağı endirdimsə, tez vergülümü qoyuram, qoydum. 12-ni 5-ə böləndə edir 2, 2 dəfə 5-im 10, 12-dən də 10 çıxdım, etdi 2. Aha, qalığım 2-dir. Və artıq kəsrisəyə baxıram ki, burada rəqəm yoxdur ki, deməli, burada nə yazmalıyam? 0 yazıb aşağı indirməliyəm. Qalığın sonuna 0 əlavə etdim, 20. 20-ni 5-ə böldüm, 4. 4 dəfə 5-im 20. 20-dən də 20 çıxdım, etdi 0. Cavab oldu, 1 tam yüzdə 24. Keçək növbətiyə. 10-u bölürük 8-ə. 10 tamdır. Bölünənin tam hissəsidir və böləndən böyükdür. 10-u 8-ə böləndə 1 düşür. 1-i vurdum 8-ə, 8. 10-dan 8 çıxdım, 2. Aha.
Qalıq 2-dir, düzdür. Neynirik? Keçirik kəsirsəyə artıq. Virgül qoyuruq. Burada virgül var da. Kəsirsəyə bir 0 yazırıq. Çünki rəqəm yox idi ki, indirək aşağı. Ona görə də o 0 aşağı endiririk. Virgülün sağındakı rəqəmi aşağı endirdiksə tez bura virgülümüzü qoyuruq. Bəli, virgülün sağındakı endirdiksə virgülümüzü qoyuruq. 20-ni bölürük 8-ə edir. Deməli 2, 2 dəfə 8-im 16 edir. 20-dən 16 çıxsam 4 edir. Qalığım 4-dür. 4-ün sonuna bir 0 əlavə edirəm. 8-ə bölərəm edər 5. 5 dəfə 8-im 40. 40-dan da 40 çıxsam edər 0. Cavab nə oldu? 1,25. İndi isə müqayisə edək. Nə görürəm? Təbii ki, təkliklər mərtəbəsinə, yəni tam hissəyə təkliklər mərtəbəsinə baxıram. 1, 1 eynidir. Keçirik onda birlərə. 2, 2 eynidir. Keçirik yüzdə birlərə. 4 və 5. Təbii ki, 4 5-dən kiçikdir. Kiçikdir. Bitdi. Keçək 16-cı tapşırığa. Bax, balaca bir məsələdir. Nəhayət ki, 16. Nə deyir bizə? Deyir ki, alıcı 4 kilogram qənd üçün 5,4 manat pul ödədi. Aha. Qəndin 1 kilogramının qiymətini tapın. Deməli, alıcı 4 kilogram qənd alıb və 5,4 manat pul ödəyib. Qəndin 1 kilogramı nə qədərdir? Bunu tapmalıyıq. Elə bilin ki, alıcı 4 kilogram qənd alıb və tutaq ki, 16 manat pul ödəyib. 1 kilogramının qiymətini tapmaq üçün eləyirsiniz. 16-nı bölərsiniz 4-ə ki, görək neçədə nə 4 var da içində. Yəni, 1 kilogramının qiyməti daha doğrusu neçəyədir? Bunu taparsınız. Nə edək? Düşündük ki, alıcı 4 kilogram qənd üçün tutaq ki, 16 manat pul verib. Hə, 1 kilogram neçədir? 16-nı bölərək 4-ə taparıq 1 kilogramın qiymətini, düzdür. Aha, deməli, indi nə edəcək? İndi də 5,4-ü, yəni onluq kəsri pulu böləcək aldığın neçə kilogramdırsa, ona tapacaq 1 kilogramın qiymətini. Aydın oldu. Deməli, pulumuz 5,4-dür. Yəni 4 kilograma ümumilikdə 5,4 manat pul verir. Pulu 5,4-ü böləcək ümumi çəkiyə tapacaq 1 kilogramın çəkisini, pulunu. Aydın oldu. Bölək. 5,4 çox aralı yazdım. Nə bil olur? Hə, 5,4 böl 4. Baxırıq bölünənin tam hissəsinə. Tam hissədə 5 var. 5 4-ə bölünürmü? Bəli, 5-i 4-ə bölsəm 1 düşür. Bir dəfə 4-üm 4. 5-dən 4 çıxıram, edir 1. Qalığım oldu 1. Artıq keçirəm kəsir hissəyə. Virgülün sağındakı rəqəmi aşağı endirdimsə tez virgülümü qoyuram. 14. 14-ü 4-ə bölsəm 3 çıxacaq. 3 dəfə 4-üm 12. 14-dən 12 çıxsam edəcək 2. Qalığım 2-dir. 2-nin baxıram ki, burada rəqəm yoxdur da. Yəni 0 yazıb aşağı endirəcəm, düzdür? Aha, 2-ni 4-ə bölə bilmirəm. Qalığın sonuna bir dənə 0 əlavə edirəm. Sonuna bir dənə 0 əlavə edirəm. Olur 20. Bu 0-dan 0 idi. Buradakı 0 idi, düzdür. İstədim yazdım, amma yenə yazıb göstərdim. 20-ni böləm 4-ə edir 5. 5 dəfə 4-üm 20. 20-dən 20 çıxsam edəcək 0. Cavab nə oldu? 1,35. Yəni 1 kilogramın qiyməti budur. 1,35 manatdır. Keçək 17-ci tapşırığa. Lövhəni silirəm. Pozandan silim. Baxırıq 17-ci tapşırığa. Deməli, 17 bizdən nə istəyir? 17 bizə cədvəllər verib. Görək nə deyir? Deyir ki, rəngli xanalara uyğun ədədləri müəyyən edin və cədvəli tamamlayın. Görün, burada qırmızı nə yazanda bilinir? Hə, bilinir. Deməli, nə görürük? Bu cədvəldən işləmiş ya, yadımıza düşürdü yəqin ki. Deməli, cədvəlin yuxarı hissəsində x yazılıb, aşağı hissəsində y yazılıb. Burada da yazıblar ki, y bərabərdir x bölünsün 5. Deməli, y-i tapmaq üçün nə ediblər? X-i bölüblər 5-ə. Bölünəndi, böləndi, qismətdir. Y-imiz qismətdir. X-imiz bölünəndi, 5-dəki böləndi. Aydın oldu, yəni X-in qiymətlərini böləcək 5-i tapacaq Y-i. X-in yerində yazıblar da, burada yazıblar 1,2. Yazaq 1,2 böl 5. Başlayaq bölməyə. Tam hissə nədir? 1-dir. Tam hissə böləndən kiçikdə olacaq 0. 0 vurdum 5-ə. Elədir 0. 1-dən 0 çıxdım. Elədir 1. Tam hissə nəşim bitdi. Kəsir hissəyə keçirəm. Virgülün sağındakı rəqəmi aşağı endirdimsə tez virgülümü qoyuram. 12-ni bölürük 5-ə edir 2. 2 dəfə 5-im 10. 12-dən də deməli 10 çıxsam edəcək 2. Qalığım 2-dir. Burada yəni başqa bir rəqəm yoxdur ki, endirim. 0 yazıb endirməliyim, amma əzbər bilək ki, qalığın sonuna 0 bir dəfəli yaza bilərik. Aha. 20-ni 5-ə bölürəm, edir nə? 4. 4 dəfə 5-im 20. 20-dən də 20 çıxsam eləyəcək 0. Cavab nə oldu? 0 tam %24. Deməli biz nə edək? X-in qiymətini böldük
bölənə, yəni 5-ə tapdıq qisməti, yəni 0.24 yazıram bura, 0.24. Həll elədikmi bizə? Afərin. İndi baxıram ki, x-a baxıram ki, x yoxdur, yəni bölünən yoxdur. Y var, yəni qismət var. Bölünən yoxdursa, baxın, bölünən yoxdursa, bölünəni tapmaq üçün nə edirdik? Qisməti vururduq bölənə. Düzdür, deməli biz y-in qiymətini vurmalıyıq bölənə. Yəni 5-ə. Aydın oldu. Həmişə necə edirdik? Bölünən, bölən, qismət. Bölünən yoxdursa, qisməti vururuq bölənə. Qismətimiz var. Bəli. 1.35. 1.35-i vurarıq bölənə, yəni 5-ə. Taparıq, deməli, bölünəni, yəni x-ı. İndi, vergini nəzərə almadan vurma əməlini yerinə yetirək. 5 dəfə 5-im 25, 5 yazıram 2 yadda, 3 dəfə 5-im 15, 15-in üstünə 2, 17, 7 yazıram 1 yadda, 1 dəfə 5-im 5 dəfə 1-im 5, üstünə də 1 gəldim, elə də 6, düz hesabladım. 5 dəfə 5-im 25, 5 yazıram 2 yadda, 5 dəfə 3-im 15, üstünə 2 gəldim 17, 7 yazıram 1 yadda, 5 dəfə 1-im 5, üstünə 1 gəldim 6, düzdür. İndi baxırıq onluq kəsirə. Onluq kəsirdə vergilin sağında 2 rəqəm var, deməli 2 rəqəm sayacaq sağdan sola doğru. 1, 2. 6.75 etdi. Nə bölünən? Biz bölünəni indi tapdıq. 6.75. Yəni x-in qiymətini tapdıq və yazdıq oraya. İndi baxıram ki, x-in qiyməti var. Yəni bölünən var, bölən var. Qisməti tapacaq. Gəlin tapaq. Yəni y-i tapaq. Burada böləcəm elə. Səliqə ilə yazarsınız dəftərinizdə. Təbii ki, özünüz həll eləyin. Daha sonra mənim yazdığıma baxın. Oldu. Qaralamada qəşəyə həll eləyin. Sonra baxın, görün, düzmü yazmışsınız, səhv yazmışsınız. Səhv yazdıqlarınızda baxın, öyrənin, çalışın, özünüz həll edin. Keçirik növbəti. 0.48 böl 5. Nə edək? Bölünəni bölürük. Bölənəni tapırıq qisməti. Tam hissə nədir? 0. 0.5-dən, yəni böləndən kiçikdir. Bura oldu 0. 0.5-ə vururam. 0. 0-dan 0 çıxıram. 0. Nə edirik? Keçirik kəsir hissəyə. Vergülün sağındakı rəqəmi aşağı endirdim. Endirdiyim, baxın, vergülün sağındakı rəqəmi aşağı endirdim mi? Bəli, tez vergülümü qoyuram. Bəli, kəsir hissəyə keçdi ona görə. Deməli, endirdiyim, aşağı saldığım rəqəm bölənə bölünmədiyi üçün, yəni 4, baxın, aşağı saldığım rəqəm 5-ə bölünmədiyi üçün, bura bir 0 yazıram. Daha sonra onun yanındakı rəqəmi aşağı endirirəm. 0 yazmamış endirmək olmazdı. 48. 48-i 5-ə bölsəm 9 düşəcək. 9 dəfə 5-im 45. 48-dən də 45 çıxsam edəcək 3. Qalığım 3-dür. Deməli, 3-ün son 3 təbii ki 5-ə bölünmür. 3-ün sonuna 0 əlavə edib bölməmi yerinə yetirə bilərəm. Davam edə bilərəm. 30-u böldüm 5-ə etdi 6. 6 dəfə 5-im 30. Artıq qalıq qalmır. 0 olur cavab. Burada yekunlaşdıra bildik. Cavabımız nə oldu? 0-dan 1000-də 96 yazaq. 0-dan 1000-də 96. Yazdıq mı bura? Bəli. Keçək növbətiyə. Yerləşsəydi bura, məncə yerləşər. Deməli, 4.3. X-in qiyməti. Baxın, bu. Bölürük 5-ə. Deməli, bölünəndir. Bölünəni bölürük 5-ə, yəni bölənə. Tapırıq qisməti, yəni y-i. Bölünənin tam hissəsi 4-dür. 4 böləndən kiçikdir. Ona görə nə edəcək? 0 olacaq. 0 düşür də. 0-5-ə vurdum. 0. 4-dən 0 çıxdım. 4. Tam hissənin işim bitdi mi? Bəli. Kəsir hissəyə keçirik. Vergülün sağındakı rəqəm 0-da aşağı endirdim. Tez vergülü qoyuram. Bəli. Vergülün sağındakı rəqəm aşağı endirən kimi vergülümü qoyuram. 40. 40-ı 5-ə bölsəm edəcəklə 8. 8 dəfə 5-im 40. Bir dəqiqə uşaqlar. Deməli, nə edək biz? 8-i vurduq 5-ə 40. Daha sonra nə edirik? Yazdıq bura 40 çıx. Yazıram 40 çıx 40. 40-dan 40 çıxdım. Elədi nə? 0. Sonra nə edirik? Sonra misalımızı həll edirik, davam edirik. Deməli, nə edəcək indi? Baxın, bitdi mi? Qalıq qaldı mı? Qalıq qalmadı. Düzdür, qalıq qalmadı. Nə edirik? Tez 3-ü aşağı endirdik. Diqqətli olur. Baxın, 3-ü aşağı endirdik. Endirdiyimiz rəqəm 5-ə bölünmədiyi üçün bura bir 0 yazıb, sonra onun yanında olan, o 0-ı aşağı endiririk. Bəli, o 0-ı özümüz əlavə edə bilərik, deyil mi? Bəli. Endirdik mi? Bəli, 30. 30-u 5-ə böldüyü neçə edir? 6. 6 dəfə 5-im 30. 30-dan 30 çıxdım, elə də 0. Cavab nə oldu? 0-dan 1000-də 806. Bitti mi? Bitti. Keçirik ikinci cədvələ. Davam edirik. Aşağı qalbını da silməyəcək uşaqlar. Sonra bizə maneçilik törətməsin.
koyuyorum. Burada yazmak olacak, olacak. Yine veriblər y beraber x böl 6'ya. Bu zaman artık bölünümüz 6'dır. Heç nə. Bayağı kimi həll edəcək. X'in qiyməti var. Var. Bölünümüz 24 tam %75'dir yazırıq. 24 tam %75. Deməli inirik. 24 tam %75'i bölürük 6'ya. Başladıq bölməyə. Deməli, baxanda nə görürük? Tam hissə nədir? 24'dür. 24 6'dan, yəni böləndən nədir? Böləndən böyükdür. Yaxşı. Böləndən böyük olduğu üçün deməli bölünəcək. İndi 2 4-ə bölünmür. 24 6-ya bölünür. 2 4-ə yox da, 2 6-ya bölünmür. 24 6-ya bölünür. Düşür 4. 4 dəfə aldım 24. (gülüyor) 24-dən 24 çıxdıq. 0 elədi. Bitti. Tam hissəyən işimiz bitti. Keçirik kəsr hissəyə. Virgülün sağındakı rəqəm nədir? 7-dir. 7-ni aşağı endirdim. Yəni virgülün sağındakı rəqəmi aşağı endirdimsə tez bura virgülümü qoyuram. Davam edirik. 7-ni 6-ya bölürəm, edir 1. Bir dəfə 6-ım 6. 7-dən 6 çıxıram, edir 1. Sonra nə edirik? 5-i aşağı indiririk. 15. 15 6-ya bölünür. Cavab eləyir 2. 2 dəfə 6-ım 12. 15-dən də 12 çıxsam, edir 3. Qalığım 3-dür. Qalıq qalıb da 0 olmayıb ki, hələ. Deməli, davam etməliyik. Bu qalığın sonunu 0 əlavə edirəm. 30-u bölürəm 6-ya edir 5. 6 dəfə 5-im 30. 30-dan 30 çıxanda edir 0. Cavab nə oldu? 4 tam 1/125 yazaq bura. Yəni y buna bərabər 4 tam 1/125-ə. Düz oxudum. Aha. Keçək növbətiyə. Buradan yazacağım. Nə yazılıb? 0. X-in qiyməti verilib. Nə? 0 tam. Deməli, 10-da 9. 0 tam 10-da 9-u böləcəyik 6-ya. Görək neçə eləyir? Yazaq. 0 tam 10-da 9. Yəni, X-in qiyməti böl 6. Yəni, bölən. Tapacaq nəyə? Y-i. Yəni, qisməti. Bölünəndir. Bölənəndir. Biz qisməti tapırıq. Tam hissəyə baxıram. Nə görürəm? Tam hissə 0-dır. 0 6-dan. Yəni, bölənəndən kiçikdir. Bu olacaq 0. 0 6-ya vurdum 0. 0-dan 0 çıxdım 0. Keçirəm kəsr hissəyə. Virgülün sağındakı rəqəmi aşağı endirdimsə tez virgül. Mə qoyuram. 9-u 6-ya bölürəm. Edir 1. Bir dəfə 6-ım 6. 9-dan 6 çıxıram 3. Qalığım nədir? 3-dür. 3-ün sonuna bir dənə 0 əlavə edə bilərəm. Bəli, haqqım var. 30-u 6-ya bölürəm. Edir 5. 6 dəfə 5-im 30. 30-dan 30 çıxdım 0. Cavab nə oldu? 0 tam %15 yazdıq. Keçirik növbətiyə, amma əvvəlcə buranı silək ki, biraz yerimiz olsun. Deməli, baxıram ki, x-in qiyməti bu dəfə yoxdur. Yəni, bölünən yoxdur. Bölən var. Qismət deməli, var. Bəli, y-in qiyməti var. 0-dan %42. Deməli, bölünəni tapmaq üçün nə etməliyik? Qisməti, yəni 0-dan %42-ni vurmalıyıq bölənə, yəni 6-ya. Vuraq. Hətta belə yazın bunu. Çaşmayaq deyə. 0-dan %42-ni vuraq neçəyə? Vuraq 6-ya. Bərabərdir. Deməli, qisməti vururuq bölənə. Bərabər qoyuruq, hesablayırıq. Baxırıq ki, onluq kəsrin, deməli, onluq kəsrin natural ədədə vurulmasıdır. Nə edəcəyik? Vergülü nəzərə almadan vurmanı yerinə yetirəcəyik. 0, 42, yox, 42. 42-ni də 6-ya vursam, edəcək 252. Tez yazım. Onluq kəsrdə, deməli, vergüldən sağda 2 rəqəm var. 2 rəqəm sağdan sola doğru saymalıyıq. 1, 2. Saydım və vergülümü qoydum. Cavab oldu 2 tam %52. Yazaq bura. Keçək növbətiyə. Yenə baxıram ki, x-in qiyməti, yəni bölünən yoxdur. Bölünəni tapmaq üçün nə edirik? Qisməti, yəni 3 tam %2-ni vururuq. Nəyə? Bölənə, yəni 6-ya. 3 tam %2-dir. Görürəm ki, nədir bu? Onluq kəsr formasındadır. Deməli, mən buna deməli, vergülsüz baxacağım və 302 kimi baxacağım. 302-ni də vururuq 6-ya. Edəcək, deməli, burax da 6 dəfə 2-12, 2 yazdım, 1 yatdı. 0 vurdum 6-ya. 0 üstünə 1 gəldi, mənədir. 1, 3 dəfə də 6, 18. Elədim, 1812. İndi baxıram ki, kəsir hissədə, daha doğrusu onluq kəsirdə vergülün sağında 2 rəqəm var. Deməli, alınmış hasilədə sağdan sonra doğru 2 rəqəm sayacağım. 1, 2, saydım, vergülümü qoydum. 18 tam %12 etdi. Bu misal da bitdiyinə görə keçə bilərik sonuncu misala. Lövhəni silək. Artıq siz dincəlmisiniz, amma mən hələ çəkirəm. Dincəlmədən çəkirəm. 18-ci tapşırığa baxırıq. Amma
Yəni bu qədər çəkirik, bu qədər əziyyət çəkirik, izah eləyirik hər bir tapşırığı, ətraflı şəkildə izah eləyirik. Deməli siz nəyə əməlisiniz? Köçürməməlisiniz. Özünüz həll edib daha sonra izaha baxmalısınız. Hər dəfə də bunu qeyd edirik. Birinci misaldan başlayaq. Qiymətlər verilib. Baxın, hərflər var. Hərflərin qiymətləri verilib, nəyə bərabər olduqları verilib. Yerini qoyub tapacağıq. A-dan başlayaq. M çıx, yazaq da ən yaxşısı. M çıx. N-də P, yəni P bölünsünə bərabərdir. M-in yerində nə olmalıdır? 6.2. 6.2 deməli çıx. Kəsir xəttini çəkirəm. N nədir? M 5-dir. Bəs digəri nədir? P-miz də 8-dir. Bərabərdir. Bu nə deməkdir əslində? Yəni bunu artıq bilirik də. Baxın, burada açılış formasını yazacağam sizə. 6.2 çıx. Mötərizədən açıram. Bu 5-də 8 nə deməkdir? 8 böl 5 deməkdir. Aydındır da bu, bilirik. Sizin üçün belə də yazdım ki, mahiyyətin başa düşəsiniz. Yaxşı, indi təbii ki, birinci mötərizənin içində yerinə yetirəcək. 6.2 çıx. 8-i böləcək 5-ə. Deməli, 8-də 5 bir dəfədir. Bir dəfə 5-in 5. 8-dən 5 çıxdım. 3. Aha, artıq tam istənilən işimiz bitib, keçirik kəsir hissəyə. Düzdür, kəsir hissədə virgülü qoyduq, özümüz əlavə elədik və kəsir hissəyə bir 0 yazırıq. O 0-ı aşağı endiririk. Baxın, virgülün sağındakı rəqəmi, yəni 0-ı aşağı endirdimsə, tez bura virgülü qoyacağım. 30-u da 5-ə bölsəm, edəcək 6. 6 dəfə 5-im 30, 30-dan 30 çıxsam 0 edəcək. Cavab oldu 1.6. Bu da bərabərdir. 6.2-dən 1.6 çıxaq, cavabı yazaq. 6.2 çıx. 1.6 əzbər bilirik. 1 onluq qoyub çıxaq. 2-dən 6 çıxa bilmir yaxı. 1 onluq qoyduq 12. 12-dən 6 çıxdım 6. Virgülü qoyub tam hissəyə keçirəm. Burada nə qalıb? 5. 5-dən 1 çıxıram 4. Cavab nə oldu? 4 tam. 10-da 6. Birinci misalımız bu qədər. Keçək ikinci misala. Yaşıl rəng. B bəndi. B bəndində nə yazılıb? Mötərizə açıram. P çıx. P-ni də elə yazdım ki. P çıx. M böl N. Yazaq. Bərabər qoyuruq. Mötərizdən açıq. P nəyə bərabərdir? 8-ə. M nəyə bərabərdir? M 6.2-yə yazıram. Mötərizdən bağlayıb. N isə 5-dir. Təbii ki, birinci mötərizənin içini yerinə yetirəcəyik. Yəni, 8-dən çıxacaq, 6.2-ni çıxaq, 8 çıx, 6.2. Baxırıq ki, kəsir hissədəki rəqəm sayı bərabər olmalıdır, eyni olmalıdır. Kəsir hissə əlavə edək bura, virgülü qoyaq, 0 yazıq, bərabərləşdi. 0-dan 2 çıxa bilmirəm, 1 onluq qoydum, 10. 10-dan 2 çıxıram, 8. Virgül qoyub tam hissəyə keçirəm, burada nə qalıb? 7. 7-dən 6 çıxıram, edir 1. Cavab nə oldu? 1.8. Yazıram 1.8 böl 5. Bu da bərabərdir. İndi isə 1.8-i 5-ə bölək. Təbii ki, birinci tam hissəyə baxıram. Tam hissə böləndən kiçikdir, bura olacaq 0. 0 vurdum 5-ə elə də 0. 1-dən 0 çıxıram, edir 1. Aha, tam hissənin işim bitdi, keçirəm kəsir hissəyə. Virgülün sağındakı rəqəmi aşağı endirdimsə, tez bura virgülü qoyuram və bölməni yerinə yetiririk. 18-i 5-ə bölsəm 3. 3 dəfə 5-im 15. 18-dən 15 çıxsam edəcək 3. Qalığım 3-dür. Yəni 0 deyil ki, qalıq dayanım. 3-dür. Deməli, 3-ün sonuna bir 0 əlavə edib bölməni davam etdirə bilərəm. 30-u 5-ə bölsəm 6. 6 dəfə 5-im 30. 30-dan da 30 çıxsam edəcək 0. Cavab nə oldu? 0-dan %36. B bəndində bitdiyinə görə keçirik C-yə. Yəni sonuncu tapşırığın sonuncu sona. Aha. Deməli sonuncu tapşırığın sonuncusuna bitdi. Nə oldu bunu? Hə. Sonuncusuna baxırıq. Böyüdək bunu. Yerimiz bir də az olar. C. Nə yazılıb? P-də N üstəgəl M bərabərdir. Kəsir xəttini çəkirəm. P nədir? 8. N nədir? 5. Bu da bərabərdir. Yox, bərabər yox. Üstəgəl. Üstəgəl nə? 6.2. Bərabərdir. Birinci nə edəcək? 5-i böləcək 8-ə. Yazaq 5-i. Buradan yazmayaq. Buradan yazaq. 5-i böləcək 8-ə. Deməli, tam hissə 5-dir. 5-də 8 yoxdur. Yəni 5 8-ə bölünmür. Tam hissə böləndən kiçikdir. Bura olacaq 0. 0-ı 8-ə vurdum. 0. 5-dən 8 çıxdım. Nə elədim? Elədim. 5-dən 8-ə çıxdım nədir? 0-ı vurduq 8-ə. 0. Yazdıq bura. 5-dən 0 çıxdım. Elədi 5. 5-dən 8 çıxmaq nədir? Nəysə yorulmuşam artıq. 5-dən 0 çıxdım. Elədi 5. Artıq tam hissənin işim bitdimi? Bəli. Görürəm ki, kəsir hissədə rəqəm yazılmayıb da. Deməli, virgülü qoyub 0 əlavə edə bilərəm bura? Bəli. Nə edirik?
virgülün sağındakı sıfır aşağı endiririk. Endirdiyimiz vaxt tez virgülümüzü qoyuq. Bəli, çünki artıq biz kəsirsəyə keçmiş. 50-ni bölürük 8-ə. Fikirləşin görüm 50-nin içində 8 neçə dəfədir? Mən də bunu aşağı indirim ona qədər. Fikirləşin. Aha. Hə, nə edirik? 50-ni bölürük 8-ə. 50-nin içində 8 6 dəfədir. 6 dəfə 8-im 48 edir. 50-dən 48 çıxıram, edir 2. Qalığım 2-dir. Aha. 2 8-ə bölünmür. 0 əlavə edib bölməni davam etdiririk. Çünki qalığı 2-dir. 20-ni 8-ə böldüm. Elədi. Neçə? 2. Yox. Düz dedim. Nə edirik biz? Yox. 20-ni 8-ə bölsək hələ 2 düşəcək. 2 dəfə 8-im 16 edir axı. Aha, düzdür. 2 dəfə 8-im 16. 20-dən 16 çıxdım 4. Yenə qalığım 4 olub. 0 olsaydı dayanardım. Qalığım 4-dür. Deməli, qalığın sonuna 0 əlavə edib bölməni yerinə yetirə bilərəm. 40-ı böldüm 8 elədi 5. 5 dəfə 8-im 40. 40-dan da 40 çıxıram edir 0. Yəni cavab artıq qalığımız 0 oldu. Cavabımızı tapdıq. 0-dan 1625. Yazıram. 0-dan 1625. Üstə gəl alt tamamda 2. Bərabər qoyaq. Könül rahatlığı ilə bu sonuncu misalı həll edək. 0-dan 1625. Üstə gəl 6 tam 10-da 2. Kəsirsədəki rəqəm sayını bərabərləşdirmək üçün hansı kəsirdə, kəsirin sonunda rəqəm sayı azdırsa, nə edirik? Kəsirsədəki rəqəm sayı azdırsa, ora nə edirik? Kəsirin sonuna 0-lar əlavə edirik, əlavə etdim. Bunu toplayaq. 5-in üstünə 0 elədi 5, 2-in üstünə 0 elədi 2, 6-ın üstünə 2 gəldim, elədi 8. Keçirik tam hissəyə, 0-ın üstünə 6 gəldi, elədi 6. Cavabımız nə oldu? 6 tam 1825. Nəhayət ki, 104-cü səhifədəki tapşırıqların izahı da bitdi. Mənə elə gəlir ki, hər bir tapşırıq sizə aydın oldu. Növbəti videolarda görüşərək, hələlik uşaqlar.